Bu videoda isə biz magistratura deməli sınağını 2020-ci il sınağına baxırıq. Maraqlı suallar var burada da. 1-ci sual deməli, məsafəni ölçmək üçün metrdən istifadə olunur. Məsafəni metrdən istifadə ölçülürlər. E, Həcm də litrlə ölçülürlər. Yəni cavabımız o C variantı. Həcm də litrlə ölçülürlər. Digər sual bizdə 2-ci sual şəkil analogiyasıdır neyi prinsip olaraq götürüb bu fiquru yarıdan bölüb üçbucağı da yarıdan bölüb birinci üçbucağın hissəsini yazıb üçbucağın sol hissəsini yazıb burdan dairənin də sağ hissəsini götürüb yazıb bax burdan bu formula eni ilə burusunda da üçbucağın kvadratın yarıdan bölüb kvadratın sol hissəsini yazıb burdan üçbucağın da sağ hissəsini götürüb yazıb burdan. Bax bu formanı alıb. İndi sualda bizdən soruşulur ki, bu bu iki dənə fiquru, bu, bu iki dənə fiquru yarıdan belə bölsək, bunu da yarıdan belə bölsək, alarıq ki, <coughs> deməli bunun sol tərəfi və bunun sağ tərəfini götürəcək. Yəni bax bu hissələri götürəcək. Oval formalı bir fiqurun, bir də belə bir altıbucaqlının bax bu tərəflərini götürəcək. Və sol tərəfdə bu olmalıdır. Altıbucaqlının yarısı. Sol tərəfdə altıbucaqlının yarısı. Bu da bizdə elə A variantında verilib. Yəni cavabımız olur A variantı. Yəni digərlərinə baxsaq, burada kubdur, burada dairə var, burada dairə var, burada da olmaz. Yəni A variantı uyğun gəlir. Digər sual bizdə kubdur. Deməli kubun bağlanışı aşağıdakılardan deyir, ola bilməz. Kubun bağlanışı verib, açılışı ola bilməz soruşur ola bilməz. Biz də diqqət eləsək bu bağlanışa, görərik ki, bu iki dənə qara üç, bu iki dənə qara üç bir-birinə yapışıb. Bax bu tam ortadan və bu hissədən bu bu üçlər bir-birinə dəyir. Düzdür? O hissələr, məsələn, A variantında olunur. Aşağıdakı fiqur əşsa gəlib bu formanı alır. Bura qara üçbucaq gəlir, ba, belə açılır. Aşağıdakı fiquru belə açılsaq olur, olur. Deməli A variantı deyil. Sonra C variantında onsuz da biz görürük, həmin 2 da 3 bucaq qara, 3 bucaq bir-birinə dəyir. D variantında bir-birinə dəyir və bir dənə qalır E variantı. E variantı biz bilirik ki, burdakı üzü olduğu kimi gətirib burda bunun yanına yaza bilərik. Olduğu kimi yazsaq bu formanı alır. Qara üç, bax belə, ikisi də bir-birinə yapışır. Deməli D də deyil, D də deyil, C də deyil. Cavabımız onsuz da A deyildi. Cavabımız olur burda B variantı. Nə qədər eləsə bu 2 dənə qara üçbucaq üç üzləri 3 üç dənə daha doğrusu. İkisi ikisi bir-birinə dəyməyəcək. Bax burda kimi bir-birinə toxunmalıdı əslində. Yəni bu açılıqda da bir-birinə toxunmalı. Amma B variantda toxunmur axı. Deməli B variantı ola bilməz. Belə. 4-cü sualda sən də ardıcıllığı pozanı istəyir bizdən. Yəni qanunauyğunluğu birində pozlub 4-cü sualda Bura rəqəm cəmi baxsaq rəqəm cəmi səndə burda 17 eləyir. 9 ilə 8-in cəmi 8 ilə 8-in cəmi 16, 15, 14, 13, 12, 11. Yəni bir sıra var da burada. Sonra digərində 11, 10, 9, 8, 7, 6 və 5. Yəni rəqəm cəmləri azı-azı gedir, yaxşı. Bu birsində 15 14 13 12 11 10 və 9. Burada da problem yoxdur. 7 6 5 4 3 2 və 1. Burada da problem yoxdur. Deməli bizim cavabımız 5-incidir. Yəni digərlərində problem olmadı. Baxaq. Burada 10, burada 10, burada 8, burada 7, 6, 5 4. 8-dən başlayaraq azalmaya gedir. 8 7 6 5 4. Amma burada 2 dənə 10 yanaşı gəlib. Onun ikincisi 9 olmalı idi. 10 9 8 belə getməli idi. Deməli pozulub 5-incidə. Yəni cavabımız olur A variantı. 5 pozulub sıra. Digər sual bizdə <coughs> belə bir şəkil əlaqəsidir. Deməli nəyib prinsip olaraq? Saat əqrəbi istiqamətində bu fiqurdan başlayaraq fiqur hərəkət eləyib içindəki fiqurlar. Bu fiqur Bu fiqur öz növbəsində saat əqrəbi istiqamətində dönüb. Alınıb bu formada. Görün, qara hissə ağ hissə aşağıdadır. Amma indi bu qara hissə var, balaca qara hissə çöldə olan hissə. Çöldə olan hissə burada olur, olur. Amma qara olmaya da ağ olub. Deməli, rəngini dəyişir. Deməli, rəngini dəyişir. Onda mən indi bu fiqurdan burdakı fiquru bu sol tərəfə çevirdikdə, fiquru sol tərəfə çevirirəm, axı mən. Sol sağ tərəfə də da o, sağa doğru istiqamət. Çevirdikdə bu formanı alır. Bu forma alınır. Yaxşı. Amma bunun çölündəki bu ağ fiqur yuxarıda qalır, amma rəngi dəyişməli, qara olur. Qara olub. İndi biz də verilən bu istiqamətdən bak, bu fiquru bu sağa doğru istiqamətdə fırlatsaq, alınır belə bir şey. Burada bir dənə fiqur, belə bir şey alınır. Və e, bunun fırladanda aşağısı qara olur axı. Aşağısı qara, içində də bir dənə, daha doğrusu, içində də bir dənə ağ dairə. Aşağısı qara, içində ağ dairə. Bax bunun fırlanmasında sağa gedə biləz. Belə olur. Amma bu kənardakində problem var indi. Kənardakı bizdə qara idi axı. İndi qara olmacaq, ağ olacaq. Elə qalacaq mə bu şəkildə. Yəni ağ yuxarıda, qara aşağıda, bu sağında da bir dənə ağ. Bu fiqur da səndə hardadır? B variantında verilib. Olsan cavabın B variantı. 6-cı sual. 6-cı sual belə bir məsələdir. 6-cı sualda deyir ki, sinifdə 31 şagird var. Şagirdlər hamısı bir-birinə üç şəklinə verdi. Nə qədər şəkil oldu? Deməli bunu ya kombinzon e, aranjimanla hesablamaq olar, çünki hallar çoxdur burada. Biri digərinə verir, biri digərinə. Hallar çox olanda aranjiman. Aranjimanla hesablamalı olsaq, əgər kim istəsə aranjimanla. Aranjiman 31 şagirddən 2-li. Yəni ki, bu 2 burada bildirir ki, biri digərinə verir, biri digərinə. 2lə şəkil olur ona görə. Aranjiman 31-dən 2-ni hesablasaz, alarsınız ki, 930. Bu aranjimanla yolu. Ya da aranjimansız Buğundur iki dənə düstur var. Biri bu düsturdur: n vurulsun n - 2 böl n - 1 dənars. n - 1 böl 2 ya da n vurulsun n - 1. İndi biz hardan bilərik ki, n - 1 bölünsün 2 də yoxsa n - 1 vurulsun n-i hansı düsturdur? Biz hardan bilərik? Biz onlardan bilərik ki, əgər şagirdlər bir-birinə şəkil verirsə, bu ona şəkil verir. Bu e, digər də bu bilsinə şəkil verir. Yəni şəkil burada çoxalır. Çoxalırsa bölü 2 ola bilməz axı. Bilirsiniz necə? Çoxalırsa bölü 2 ola bilməz. Bu düsturu burdan çıxıram. Deməli n vurulsun n - 1 düsturu ilə. n də burada saydır. Yəni say necədir? 31-dən şamil. Yəni 31 vurulsun 31 - 1, yəni 30. 31 də 30-a vurduqda yenə yəni biz 930 cavabını almış olaraq. Olacaq cavabımız 930. Yəni E variantı. Digər sual bizdə rebuslardır, 7-ci sual. 7-ci sualda prinsip olaraq 6 * 8 = 48, 5 * 7 = 35. 48-dən 35-i çıxanda bizə verir bu 13. -ü. Burada da 13-ü 4-ə vurur 52. Aşağıda 9-u 2-yə vurur, eləyir 18. 52-dən 18-i çıxanda bizə verir 34. Digərini də anlayaq. Sualı tapanda 12-ni 3-ə vuranda 36, 3-ü 4-ə vuranda 12. 36-dan 12 çıxanda sualı verməlidir. Yəni 24. A variantı. 8-ci sual belə bir <coughs> təkrar sualdır əslində. Bu da qablarda var idi. Belə bir açar aparat 4 A-nın yerindədir. B-nin yerində də 3-dür. A-nı yerə 4 qoyanda, B-nı yerə 3 qoyanda, burada da 4 qoyanda, burada da 3 qoyanda B-nin yerində 3 qoyanda 3 üstü 3 bərabərdir. Alaraq ki, belə biləcək. Şey. 2-nin üstündə 4-3, yəni 1, 2 üstü 1 2 eləyir. üstə gəlinsin. 3 üstü 4 81 eləyir. Çıqılsın. 3 üstü 3 27 eləyir. 27. Bunu da hesablamaq lazım olsaq, biz alaraq e, demək 83 46 yox, 46 deyirəm. 56 alaraq ki 56. Yəni cavabımız olar A variantı. 9-cu sual belə bir məsələdir. <laughs> Məsələdə bizdən deyir ki, kollecdə 10-ci sizdən 3-cü kurs tələbələri. 1-ci, 2. Deməli bizdə tələbələr var. 1-ci kurs tələbəsi var. 2-ci kurs tələbəsi var. Və 3-cü kurs tələbəsi var. Burada deyir ki, 1-ci kurs tələbələrinin sayının, 1-ci kurs tələbələrinin sayının, eee, dad 3-cü kurs tələbələrinin sayına 1-ci kurs tələbələrinin sayına nisbəti 3/5-dir. Deməli, 3-cü kursa mən 3x desəm, 1-ci kursa 5x desəm bu nisbət yaranır. Yəni 3x-i 5x-ə böləndə 3/5 alınar, alınar. Aha. Sonra deyir ki, 1-ci kurs tələbələrinin 1-ci kurs tələbələrinin 2-ci kurs tələbələrinin sayı nisbəti 6/5-dir. İndi onu da yuxarı hissədən yazıram, çünki bunları yığışdırmaq lazımdır burdan. Deməli, 1-ci kurs tələbələri 6x-dirsəm, 2-ci kurs tələbələri 5x-dirsəm, həmin nisbət yaranar. Yəni 6x/5x, oradan x-lər xıstaq gedir, 6/5 qalır. Burada deyir ki, nisbət 6b 6/5 olsun, düzdür? Sonra deyir ki, bu 3 kursda həmin ixtisas üzrə təsir alanların ümumi sayı 100-dən çox deyil. Yəni 100 də ola bilər, 100-dən kiçik də ola bilər. İndi biləli, indi biləli. Biz elə burdadakı buranı səliqəyə salaq. Bax buranı səliqəyə salaq. Görək hər kursdan e, nə qədər şey, e, ola bilər? Biz nə edək? Bax birinci kursda həm 5x var, həm 6x var. Bunun üçün ortaq bir segit şey götürək. Yəni məsələn 30x. Götürürəm birinci kursda 30x buradan yazım 1 2 3. Yəni bunları yenidən yazıram. 1-ci kurs, 2-ci kurs, 3-cü kurs. 1-ci kursda 5n 5x-n 6x-ə ortaq bir şey nədir? 30x. Yazıram 30x 1-ci kursa. Əgər buna 5 30x e, yazmışamsa, bu o 5-i nə iləmişəm mən 6x-i 5-ə vurmuşam da. Deməli bu bunu da 5-ə vuracağam. Düzdür? Yəni 2-ci kursda 5x yazmışam. Onu da 5-ə vurmalıyam məcbur. Olacaq 25x. 25x. Aşağıdan isə 5x-i Nəyə vurmuşam ki 30x olub 6-ya. Deməli burdakı o 3x-i də 6-ya vurmalıyam mən məcbur. Olacaq 18x. Və beləliklə bunların nə qədər olduğunu təxmin edə bilərik. 1-ci kursda 32 şəklindədir, 2-ci kursda 25x şəklindədir, 3-cü kursda 18x şəklindədir. Və bunların cəmi də bizə verir neçə? 30, o da 25, 50 55, o da 18. 73x Bu 73x ümumi sayı deyir 100-dən çox deyil. Yəni 100-dən kiçik bərabərdir. Ola bilər 100 olsun axı. Ona görə kiçik bərabər. 100-dən kiçik bərabər götürürəm bunu. Bu tənliyi ödəyən sadəcə bir dənə x-in qiyməti var, o da 1-dir. Yəni 73x 100-dən kiçik bərabərdirsə, burada tənliyi ödəyən hiss sadəcə x=1-dir. Çünki x-in yerinə 2 qoyduqda artıq 100-dən böyük olacaq. Düzdür? Deməli x-in sadəcə bir qiyməti var. Belə olanda, elə olan təqdirdə bizə deyir ki, 3 kursda ümumiqdə neçə tələbə alır? Elə bunu soruşur. Yəni 73x var. Orda x-in yerinə 1 qoy. Yəni 73 vurulsun 1. Bu nə deməkdir? Bizdə 73 nəfər. Olur cavabımız A variantı. 73. Digər sual bizdə ardıcıllıqdır. Neyni prinsip olaraq üst çıxıb üçü vurub üçə altını, üzərinə 3 gəlib, e, bölübcə Düzdür. 21 bölü 3'e. Sonra yine çıxıb 3'ü. Vurub 3'e. Biz vurmadan sonra ne inemişdik? Fikir verin bu hissedə. Vurmadan sonra yani üstüne 3 üst gelmişdik. Demek ki bunun üstüne 3 geleceğim. 12 üstüne. Sual yeniden olacak 15. Yani cevabımız olacak D variantı. Sonra. Sonra bizde göre yine gelir. Herifler sırası pozulmuş sözleri tapın. Birinci söz karbon. S variantı fosfor. D variantı ee, elementli varyantı. Lityum. E, y varyantı titan. Bunlar elementtir. Ama B varyantında element sözünün özünü yazıp. Yani ümumi mena verir B varyantı. Diğerleri elementtir. Karbon, fosfor, lityum, titan. Ama element sözü B varyantında element sözüdür. O ümumi mena verir. Sonra <laughs> diğer sual meseledir. E, cedvel meselesidir. Bunun da Şunu haçan da problemlidir, yəni çox da problemlidir, məsələ dil. Baxaq. Deməli bizdə verilib ki Bir yeri hazırlayım özüm üçün. Deməli bizdə verilib ki aşağıda yaramda burada baxın MKN-in 10 şəkər, süd, ədviyat e, deyək ki məhsulları verilib, ərzaqları verilib və faizlə miqdarı verilib, düzdür? Və Başqa nə istəyir bizdən? Sualı bizdən, sual əsaslı bizdə sualdır. Sual deyir ki, unun qiyməti 20% artdıqdan sonra, şəkərin qiyməti azaldıqdan sonra, deməli un lazımdır bizə, şəkər lazımdır bizə. Belə deyək, n şirniyat hazırlaması üçün 100 kq ərzağın qiyməti necə dəyişər? Deməli, deməli n lazımdı bizə, n-anı baxın bu hissə lazımdır bizə. eyn lazımdır bizə, un lazımdır bizə. Bir də şəkər lazımdır bizə. O cümlədə onu istədi istədi də bizdən. Mənim yəni digərlərin nə işim var? M-də k-də nə işim var? Məndən sual soruşur ki, eyni ancaq n. Deməli n hazırlamaq üçün. Deməli bizdə unun qiyməti də 20% artmalıdır. Onun qiyməti normalda 0.5 idi. Yəni 50 köpüyü idi. 50 köpüyü də 20% artıranda belə bir şey yaranır. Kopi yer tapım burdan. Va burdan. Hə. 50 köpüyü də, yəni 0.5-i də 20% artırmaq o demək idi ki, yəni vur 20-yə, böl 100-ə. Vur 20-yə, böl 100-ə. Bu da o deyir ki, 5 0.5-i də 5-ə böldükdə bizdə eləyir, deməli 5 0.1. Daha doğrusu 120-yə vurmalı idi mənim bir dəqiqə, bir dəqiqə. 20% artırmaq isə 20 faiz faizini hesabladım. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. 0.5 qəpi idi. E, daha doğrusu 50 qəpi idi. 0.5-dir AZN. Bunu 120-yə vurmamalıyamdı. 20 faiz artırıb 120-yə vurub 100-ə bölmək lazımdır. 120-yə vurub 100-ə böldükdə 20 ixtisar. Burada 6, burada da 5. Burada bunla gedər 0.1, 0.6 eləyəcək. Yəni 0.6 manat 6, 6 AZN eləyəcək. Yəni bu unun qiymət. Düzdür? Bu unun qiyməti 0.6 AZN. Sonra, eee, bir də deyək, şəkərin qiyməti 20% azalmalıdır. Şəkər də bizdə 1-dir. Yəni 1 manat. Onu da burdan yazaq. 1 manatı da 20% azalmalıdır ki, 80-ə vur, böl 100-ə. Bu da o deməkdir ki, 20-yə ixtisar 4, 5. Yəni 0.2. Bu da şəkərin qiyməti. Un 0.6, bu da 0.2. Aha. İndi bizə deyir ki 100 qram ərzağın necə dəyişdiyini tapın. Aha. Hazırda yani istəyir ki, 100 kq arızaq ons da burada 100 kq da 78.22. Aha. Bunlar belə. İndi sənə deyir ki, e, un, un səndə 72 göstərir axı cədvələ fikri verir, unun altında 70-dir. 70-i vurmalıyam, yəni unun hesabda 0.16-ya. Axı artırıb qiymət qiyməti 20%. 70-i birinci 0.5-ə vuraq, sonra qiyməti dəyişməli yani axı. Yenə deməli 70-i vururam 0.15-ə. 70-i vururam 0.15-ə. Bizdədir 35 manat. Sonra 72 də vururam, 70 yox. Bir dəqiqə, bir dəqiqə, şəkər. Şəkər bizdə 8-dir. 8-ə vururam. Şəkər bizdə 1 idi, 1-ə eləyir 8 və 35 ilə e, 35 ilə 8-in cəmi eləyir bizdə 43. Bu 43 qalsın bir qıraqda. Sonra 70-i vururam 0.6-ya, axı qiymət dəyişib. 0.6-ya. Bu eləyir 42, bu eləyir 42. Və 8-i də vururam, e, deməli neçə idi orada? şəkərinin qiymət almışdığı azalma 0.12-yə. 8-ə də vururam 0.12-yə. Bu da eləyir bizdə deməli 1.6. 1.6. Bu da eləyir bizdə bu hesabladıq

Sən artıq burada 30 u 0.2 vuranda 6 edəcəyən. Burda nə hissə fəz alamışam bir dəyə. Şəkərin qəlmədiyim bu az əlində şəkər bizdə neçə idi? 1 idi. 1-i Biri 80-ə vurub 100-ə böləndə 0.2. Aha. 0 onda 8 e, 0 2 neydi? 40 5, 4 5 0 onda 8 bir deyiz. 0 8. de 0 8'e vuranda biz deriz e, ee, 6 tam onda 4. 8 0, e 0 onda 8'e vuranda bel. 6 tam onda 4. altı onda 4 bir de gözlü sayın. 40 için tam 10'da 4 48 tam 48 tam onda 4. Düzdü. Şimdi almışam ki birini almışam ama buradan bir kere daha yazmış görünsün. Birini almışam 43 Birini almışam 48.4. 48.4. İndi nə qədər çoxdur? Yəni 48.4 çoxdur, daraldı hər halda. Nə e, nə qədər çoxdur? 5.4. 5.4 bunun qiyməti nə olub? Artıb. Yəni 43 idi, 48.4 ol. 5.4 manat artıbsa, səndə burada hansı var? A variantı olur. 5.4 manat artacaq. Və belə. 13-cü sual e, təkrar sualdır, var idi. Orda göstərmişdim hətta günlərlə. 1-ci gün, 2-ci, bir dəfə göstərmişdim, ikinci dəfə açılıb göstərmişdim. Bunu birbaşa deyəcəm. Deməli 15 gündən bir növbətçi olursa, ilk növbətçi olduğu gün cümə axşamı, yəni 4-cü gündüsə, bu 8-ci dəfə açılacaq. Bu əslində belə eləyir. Bax, 1-ci dəfə açılan olursa, bunun üstünə 7 gələndə elə həmin günü verir. Bunu yəni üstünə 7 gələndə 8-ci gün, 8-ci dəfə olmur. Olur. Deməli həmin gün olacaq elə. Elə yenə Cuma axşamı olacaq. Gələcəyimiz elə cuma axşamıdır yenə. Yəni, yəni 8-ci dəfəni soruşursa, 1-ci dəfə cuma axşamı olubsa, o 1-in üstünə 8, 1-in üstünə 7 gələndə, yəni 7 yəni həftədən iki 7 yetdi gün. 7-ni gələndə, 7 dəfəni gələndə, 8-ci dəfəni verirsə, deməli həmin gündür. Əgər 1-in, əgər burada mən 9-cu dəfəni soruşsa idi, 1-in üstünə 7 gələndə elə həmin gün, yəni 8-ci dəfə ilə cuma axşamı 9-cu dəfə artıq nə olmalı idi? Cümə gün olmalı idi. Əgər 9-cu dəfəni soruşsa idi. 8-ci dəfəni soruşursa, 1-ci dəfə cümə gün olubsa, onun üstə birbaşa 7-ni gəlsək, 8-ci dəfəni verə bilərsən. Elə həmin gün olur yenə. Yəni 8-ci dəfədir, cümə axşamı günü olur. 14 bizdə belə bir şifrələrdir. Burdakı şifrələri mən nə edirəm? Yazıram, 1-dən başlayaraq F1 yazıram. Yəni F1 yazmaya ehtiyac yoxdur. F yazıram. 2 S-dir. 3 P-dir. 4 yazım gedir, görmə və kifayət eləyir. F1 sən də yuxarıda var, m var. Yəni F-in hərfi M-dır. Sonra S sən də şifrə harda var yuxarıda. Elə S2 ikinci sözdə var, üdür. M ü ilə başlayan söz olmalıdır. M, m ü ilə başlayan söz olmalıdır. Həmişə M ilə başlayır onsuz da. Görə-görə P şifrəsinin hərfi nədir yuxarıda? Yuxarıda P. P-lə P3 verib, L verib, M-lə başlayacaq. Ona görə Müh ilə yox, Müş ilə yox, Müş ilə yox, Müh mühlə, bəli, mühlə yox. Olur sənin cavabın mühlə başlayan söz. Yəni D variantı bir dənə ostdur. Eh, daha doğrusu l ilə, l ilə bir dəqiqə, bir də, bir də. Mühlə ilə də başlayan söz. Cavabımız olur E variantı mühlə başlayan söz. Mən baxın bura mühl yazmışam. Olur cavabımız E variantı. Mülahizə. Davamını gətirməyə ehtiyac yoxdur. Digər şifrələri atmayacağıq. Ümidən bir ilə başlayan söz var burda. Sonra 15 bizdə belə bir məsələdir. Belə şifai məsələdir əslində. Şivan deyir: "Tofiq, Rafiq, Fuad işdən evə e, yemək götürür. İşdən evə yemək aparan kimdir?" soruşur bizdən. Deməli, bunlardan üçündən biridir. İşdən evə yemək aparan kimdir? soruşur. Akı. Bir də kim evlidir? soruşur. Deməli, Samir, Cəlal tapdıq isə yeməyi yeməklə tapdı. Buna bunlar lazım deyil bizə deməli. Bizdən başqa şey soruşur. Sonra deyir ki, Fuad, Samir, Cəlal isə avtobusla gedir. Bunlar heç. Sonra Sonra deyir ki, evdə olanlar da bularlardır. Bunlar. Deməli sən elə bir şey tapmalısan ki, Tofiq, Rafiq, Fuadla işdən evə yemək aparan olsun, bir də evli olsun. Bax, Tofiq işdən evə yemək aparır, düzdür. Amma evli deyil axı, xətçək getsin. Rafiq işdən evə yemək aparır, düzdür. Amma evli deyil axı, xətçək get. Deməli Fuad qaldı da, işdən evə aparan Fuaddır. Cavabımız Fuaddır. Bax, evli Fuaddır. İşdən evə aparan da Fuaddır. Deməli cavabımız nədir? Fuad. Bax belə. 16 səndə kəs-qatlanmış e, kəs, kağızın kəsilməsidir, e, formasıdır. Deməli, onu bu, bu tərəf açsaq, burada da belə bir üçbucağımələg alacaq və burada da bir kvadrat amələg alacaq bax burada yan hissədə. Düzdür? Hətta bunu yuxarı açanda da bu üçbucaqlar da burada belə birləşəcək. Bax bu formalı alacaq. İndi onunla elə cavab çıxar yəqin ki. Bax A variantında həmin üçbucaqlar ümumiyyətlə yoxdur. B variantda həmin üçbucaqlar ortada yoxdur. Amma burada C variantda üçbucaqlar olduğu kimi verilib, düz veriblər elə aşağıda düz veriblər, yuxarıda düz veriblər. Ona görə səhvdir. Sonra səndə burada üçbucağın yarısı yoxdur sol tərəfdə. Elə isə cavabın D variantı olur. Elə tam o üçbucaqlara bassan, arxada bir dənə romb alınır, iki dənə. Onlara baxsan, sənin cavabın elə D variantı olur. Digər sual səndə belə bir sualdır. Belə bir şəkil əlaqəsində eynilər və ya eyni ol olmayanları yazır səth üzrə. Baxaq, burada da eyniləri yazıb. Yəni ikisində eyni yerdə duran simvollar və ya nəh xətləri falan, bu, bunları yazmalısan. Burada da ikisində eyni olanları yaz. Bax, üst ikisində də yuxarı hissədə, bax burada yuxarı hissədə bu düz xətt var. Ba, Başqa bir şey yoxdur, oxşar. Ona görə ancaq onu yazıb. Bu ikisində də belə bir üçbucaq var. Ona görə burada sadəcə üçbucaq yaz. Amma bu ikisində bir dənə belə sol tərəfdən yarım dairə var. Bunda da sol tərəfdən yarım dairə var. Digərləri oxşar deyil axı. Biri kvadrat, biri dairədir. Elə sən də ancaq yarım dairəni seçsənsə, bu da səndə ancaq, yəni sualın yerində ancaq ba, bu formalı bir şey olmalıdır. O da ancaq səndə hardadır? Ə, e, deməli D variantında verilib. Yarım dairə. 18 səndə fiqurların birləşməsidir. Burda fikirlərin, elə burda birləşməyi tez yoxdur, bax fikirlərin. Burda baxın bu hissə o oh, 1 üçüncüünün bu hissəsi ancaq gəlməli də oturmalı və buna birləşməlidir. Düzdür, bax bura birləşməlidir. Yəni götürüb üçüncüünü 4-cüünün üzərinə qoysaq həmin bir hissə birləşər. Vəsü. Bax bunlar ikisi birləşsə bu formalı bir şey alınacaq təxmini də. Sonra, sonra, sonra Sonra isə 2-nə də 2-nin bu hissəsi var, ya hissəsi. Gəlip, bu hissəsi. Gəlib bura oturur. 2-nin bu hissəsi bura oturanda belə bir şey alınır. Buna buna birləşdirəndə bir də dedik ki, kvadrat alınsın. Kvadrat alındı. Düzdür? İndi oxşamasa da mən bir az çəkdim elə belə. Və mən 3-dən istifadə etdim, 2-dən istifadə etdim, 1-dən və 4-dən. 5-dən istifadə eləmədim axı. Düzdür? Deyil hansı artıq qaldı? 5. Yəni cavabımız olacaq 5. Bu da sən də E variantında verilib. 5-inci artıq qalacaq. 19 səndə belə bir qeyrəşli operatordur. Neyniyib? 11-i 12-yə vuranda 11-i 12-yə vuranda bizə səhv eləməmsə 132 kəliyir. Sonra 132-ni də 2-yə vurur özündən. 132-ni 2-yə vuranda burada alınır 264. Düzdür? Digərləri də alınacaq. 12-ni 14-ə vur özündən 2-yə vuranda 336, 1-i 1-ə vuranda 1, 2-yə vuranda 2. İndi 15-i 16-ya vurmaq lazımdır və özümüzdən də 2-yə vurmaq lazımdır. Bu da o deməkdir ki, 15-i 2-yə vuranda elə burdan 30 eləyir. 30-u da e, 30-u da 16-ya vuranda səndə demək 480 eləyir səfərəmiz. Eləyir 400 80. Yəni cavabımız olur C variantı 480. <coughs> Sonra 20-ci sual səndə belə bir şəkil ardıcıllığı olduqda sən burdakı simvolları hərəkət elətdirməlisən. Düzdür? Yəni boz necə hərəkət eləyir? Boz baxıram ki, diaqonal boyunca hərəkət eləyir. Niyə? Çünki 1-ci də boz bu küncdə idi, sonra gəlib olub burda. Ki, şey birinci ikinci küncdə olub va burda. Düzdür? Onda 3-cüdə olub va burda. 4-cü də orada olmalıdı, burda aşağıda küncdə. Sol aşağı küncdə. Amma varianta verməyib, səhv verib. B varianta səhv verib. Sonra. Sən də bax D varianta səhv verib. 2 dənə variant qaldı. E-də, C-də düzdür. Keçirəm, baxıram dairəyə. Dairə sən də burdadır. Yer olmadığı üçün qayıdıb bura. Yox, elə eləməyib. Dairə burdadır. Sonra bu küncdə olacaq. Sonra bu küncdə olacaq. Sonra bu küncdə olacaq. Saat əqrəbi istiqamətində gedir, künclərə gəlir. Sonra bax bu küncdə olmalıdır. Sağ aşağı küncdə. Düzdür? İndi C varianta baxsan, C variantında səndə verib bu tərəfdə. Amma sağ aşağıda burada küncdə olmalı idi. Ona görə sənin cavabın o E variantı. Həqiqətən dairənin yeri burada sağ aşağı küncdədir. 21. 21-də yenə ana anaqramdır. Birinci söz vulkan. B variantı gilavar, C variantı Xəzri, D variantı musson. Y variantı e, Passat. Bunlar küləklərdir. Vulkan isə fərqlidir. Ona görə A variantını seçirəm. Vulkan olacaq. Digərləri küləklərin növləridir. <coughs> Sonra səndə dil acı, yəni məcazi mənada. Dil acı olur məcazi mənada. Göz də məcazi mənada necə olur? İti göz, düzdür? Canın cavabın olur B variantı. Yəni, alov göz deyə bilmərik görmək üçün bu məcazi məna deyir axı görmək gör, görür də. Gözün qaşı olur o heç, gözdə də eyinə olur bu da heç. Yəni göz iti olur məcazi mənadadır. Dil də acı olur, şirin olur. Belə. 23-cü sualda sən bilirsən ki, burdakı iki dənə fiquru birləşdirsən, burdakı fiquru çıxsan ondan sual verər. Yəni digə başqa sözlə bu iki dənə birləşməsi, bu sualla bunun birləşməsidir. Düzdür? İndi biz də bilirik ki, biz də bilirik ki, burdan bura xətt olmalıdır, düz xətt. Bax burdan bura bir dənə düz xətt olmalıdır axır evvel. Bu da səndə deyəsən bütün variantda var ha. A-da, B-də, D-də, hamısı variantlarda var. Yaxşı. Bəs nəyə baxaq burada görün variantlardan? Fərqli yer. Fərqli yer məsələn Məsələn, burdan bura xətt olmalıdır? Yox. Çünki e, əslində bu tam gəlir belə. Amma bunun bu hissəsini verib də onsuz da əslində bunun aşağı hissəsi olmalıdır və belə. Aşağı hissəsi A variantında var. Düzdür? A variantında var. A variantında var, sonra B variantında var, C variantında da var. Digərlərində var, bəli. Digərlərində var. Həmin hissəyə baxmaya ehtiyac qalmır. Sən sonra burada nəyə baxa bilərik biz əslində? Pamasacə ba, buna baxa bilərəm. Bax burda gülün bir parası. Burada elə bilincə bunlar gül yaradır da. Bax belə bir şey olmalıdı burada. Bax belə bir şey. Belə bir şey. Gülün bir parası. Bax belə bir şey olmalıdı. Hətta bunun aşağı səhifəsində də xəta olmalıdır. Bax bu hissə. Burada verilən hissə olmalıdır bizdə. O da səndə A variantında var. Hətta oxad uzanmalıdır. O qədər hətta uzanmalıdır. Bax belə olmalıdır. Digər tərəf burada qalır. Oxad uzanmalıdır. Deməli A variantında var o. Amma B varianta fikir ver. O B variantında bu yoxdur ax. B variantı burada yoxdur. Mən B variantı sildim. Sonra ee başqa başqa nə edə bilərik burada görək. Məthə A ilə C-nin arasında fərq axtarım, variantlar arasında fərq axtarım. A ilə C-nin arasında nə fərq var? E, bu C-dən burdan bura xətt olmalıdır, yoxsa yox? yox? E, baxsaq belə dalğalı xətt var. Bəli belə dalğalı xətt var məsələn birinci də o yoxdur. Yəni bax belə gələn belə gələn xətt yoxdur. Bu da səndə hardadır? D-də yoxdur. Digərlərində var. A-da da var, C-də də var, E-də də var. Aha, D-də yoxdur. D-ni də sildim. Sonra səndə o bayaq dediyim xətt. E, deməli sağ tərəfdən bu gəlir belə. Və bu da belə olmalıdır. Bax burdan belə xətt olmalıdır. Belə olmalı idi əslində. A-da kimi bax belə olmalıdır. A-da kimi. A-da kimi olmalıdır bax bu xətt. Olmalıdırsa sən də artıq C-də xəttin bir yoxdur axı bax burdan belə gələn xətt yoxdur. C-ni də silirəm. Qalırsən də bir dənə D D də var. D də həmin yer var. Başqa səndə D ilə D də axı silmişik biz. Y qalır bir dənə. Y də də var. B B-ni səni də yenə silmiş yonda. Y qalıb. Y ilə A arasındakı fərqi axtarıram. Y ilə A arasındakı fərq səndə bax Y-də burdan bura xətt olmalıdı yoxsa yox. A-da var həmin xətt. Bax bura. A-da var. Görürsən, olmalıdı yoxsa yox. İndi baxırıq. Belədir və olmalıdır debudda. Belə və burdan gələn xətt. Bunun yanına bir də nə xətt olmalıdır. Yəni iki dənə xətt olmalıdır. A-da iki m olmalıdır. Deməli yəni, A variantıdır. E variantında həmin burdan bura gələn xəttin biri yoxdur. Və ba, yarpağın biri səs Ona görə yəvarı təsdiq edirəm. Məncə olacaq A variantı. Çünki D7, D7, C7, B7. Ora variant. 24-səndə belə bir sualdır, ədədlə üzərində hesaba məna aid bir sual. Görək burada nə edə bilərik. Əslində burada ədəd verməlikdə burada. Bax fikir ver, necə ola bilər? E-dən P-dən F-i çıxıb F düşübsə bura, deməli səndə artıq F P-dən kiçikdir, düzdür? F P-dən kiçikdirsə, bu nə vaxt ola bilər? Yəni F-dən P-ni çıxıb 8 nə vaxt düşə bilər burada? Deməli, bu buna digər P. Və burdakı P buna bir yadda verməli məcbur. Burada hansı rəqəmlər ola bilər ki, axırı 8 olsun? 1 11-dən 8 çıxanda 1 12-dən 8, düzdür, e, 11-dən nə idi? 1 11-dən 3 çıxanda 1 12-dən 4 çıxanda, 1 13-dən 5 çıxanda, 1 14-dən 6 çıxanda indi bax. Sən əgər bura 1 qoysan F-lərə. Sən artıq məcbur buna 3 deməlisən. Çünki 11-dən 3 çıxanda 8. Sən artıq buna 3 dedikdə, dedikdə 3-dən ona 1 yadda ver bax 2-dən 1 çıxanda sən buna 1 deməlisən. F-nə K bərabər olduq. Deməli 3 1 halı getdi. 3 1-in üstünə xətt çəkdim. Əgər bura 2 qoysan, bura 4 qoysan, 12-dən 4 çıxanda 8. Sən artıq buna 2 demisən, buna 4 dörd demisən. 4-dən ona 1 vahid vermisən. 3 qalır. 3-dən 2 çıxanda k1-dir. Düzdür? Sən buna p 4 demişsən, f-ə də 2 demişsən. Həqiqətən 4-dən 2 çıxanda burada 2 elir. f-nə f bərabər olur. Deməli 4 2 halı imiş. Düzdür? Digər hallar getdi. 4 2 halı imisdə sən f-ə 4 deyəndə, e, daha doğrusu p-yə 4 deyəndə, bunu 2 deyəndə 4-dən 2 çıxanda alacaq sənin cavabın 2. Yəni cavabımız ocaq E variantı. Belə 25-ci səndə məsələdir. Bu məsələni əslində izah eləmişdik. Hansısa qəbulların içində var idi məncə. Amma yenə baxaq. Deyir ki, kitab rəfinə 9 kitab yerləşdirməlidir. Kitabların 4-ü Səməd Vurğun, 2-si Bəxtiyar Vababszadə, 2-si Bəxtiyar Vababszadə, qalan kitablar dərslikdir. Dərslik. Eyni müəllifin şeir kitabları mütləq bir-birinin ardınca gəlməlidir. Yəni ardınca olmalıdır. Səməd Vurğundursa 4 dənə Səməd yan-yana, Bəxtiyar Vababszadə isə 2 nə Bəxtiyar Vababszadə yan-yana. Yuxarıdakı nəzərə alaraq, kitablar rəfə düzülübsə və dəstliklərin heç biri digərlə yanaşı yerləşdirilməyibsə, yəni dəstliklər yanaşı deyil. E, aşağıdan hansı bəxtəvazdan kitabı ola bilməz? Bəxtəvazdan kitabı ola bilməz soruşur bizdən. Bəlkə də sualı dəyişdiriblər ha. Bax burdan yazıram ki, 1 2 3 4 5 6 7 8 E. 9-a yer çatmadı desən, çatdı 9. 9-la kitab. Deyir ki, yuxarıdakı nəzərə alınaraq e, heç biri ilə yanaşı gəlməzsə dəstliklər. Bəxtiyə varacağın kitabı ola bilməsi hansı yerdə? Tutaq ki, Səməd Vurğunun kitabı 1-ci yerdən başlayır. Səməd Vurğun 4 dənə gəlindir. Sonra dəstlikləri sən burdan artıq yerləşdirməlisən. Bəs sən bura dəstlik yerləşdirsən, Sonra bura Bəxtiyar Vabzadəni yerləşdirsə, bura da Bəxtiyar Vabzadə məhz bu qo mu dəstlik yanaşı gələcək. Deməli bu hal real görünmür. Yəni sən Səməd Vurğunun falan ortalığda bir yerə qoymalısan. Ona görə, ona görə. Nə edəcəm? Dəstliklər artıq 3 dənə, e, deməli 4 2 6, bəli. 3 dənə dəstliyi var. Dəstliyin birini atıram 1-ə. Sonra Səməd Vurğunu yerləşdirirəm burda məcbur onda 4-dür gəlməlidir. Bir dənə də dəstliyi qoyuram bura. Onda məcbur Bəxtiyar Vabizadədə gəlməlidir. Bəxtiyar Vabizadədəni qoyandan sonra bir dənə də dəstliyi məcbur 9-a getdi. Bax biri halı budur. Bir halı isə dəstliyimin birini bura qoyandan sonra Bəxtiyar Vabizadədə yaza bilərəm axı. Bəxtiyar Vabizadədə yazsam, Səməd vurğunlar yayıb sözə 4 5 6 7-yə. Sonra sən buradan artıq dəstliyi yaza bilməyəcəksən. Ona görə Səməd vurğununu yazmıram 4 5 6 7-yə. Elə dəstliyi yazıram 4-də. Sonra Səməd Vurğun 5 6 7 8-ə qoyuram, dəstliyi də qoyuram 9-a. Deməli belə bir 2 yarandı. Və Bəxtiyar Vahabzadə harda gələ bilməz soruşur. Yəni harda ola bilməz Bəxtiyar Vahabzadə? Bəxtiyar Vahabzadə 2-ci yerdə ola bilər, 7 8-də ola bilər, 8-də ola bilər, 7-də ola bilər, 2-ci ola bilər, 3-cü ola bilər. 5-ci ola bilməz. Mən 5-ci yerə Səməd Vurğunla əsliyi qoymuşam. Bəxtiya vəziyyətdə görmürəm mən 4-5-də. Hər ikisi aldı. Ona görə orucumuz 5-ci yer ola bilməz. 26 səndə belə bir əlaqədir. Bu əlaqədən də 2 dəfə düşüb, səhv etməyəm, 2018-də də, də var idi. Qızıl gül, moruq, portağal. Bir dəfə gül adı, bir dəfə giləmeyvə, bir dəfə meyvə. İndi gül adı növbə. Yəni sualın yəndə gül adı olmalıdır. Sonra giləmeyvə, sonra meyvə. Sualın yəndə gül adı olmalıdırsa, orucumuz qərənfil. A variant. 27. 27 bizdə belə bir tərəzidir. Tərəziyə burada rəqəm verməklə çox rahatlıqla biz əslində tapa bilərik. Məsələn, 2 dənə kvadrat 3 dənə olduza bərabərdirsə, həmin 3 dənə olduza 2 isə bir dəqiqə. Mən 3 dənə olduza 2 disəm, 2 rəqəmi versəm. Onda 9 kvadratdan hər biri olacaq 3, çünki 6 altı, 6-ya bərabərdir. Elə deyil. 6 altı, 6-ya bərabərdir. İndi mən burada kvadratı 3 demişəmisəm, sə buraların yerinə 3 yazıram, 3 yazıram, 3 yazıram, 4 dənə. Burada 2 yazıram, 2 yazıram, 2 yazıram. Olursa də deməli bura 4 də 3 12 o da 6, 18, deməli bunların da biri hər biri 9-dur. Çünki 18 18-ə e bərabərdir. Burada da bizdən bunu istəyir. Yəni 9-a uyğun bir şey istəyir bizdən. Bu da mən variantlarla işləyirəm. A variantında bu 2-dir. Bunların hər biri 3-dür. Bu səndə 6 8 eləyir. Deməli A variantı deyil. Bu səndə 2-dir, bu səndə 2-dir, bu səndə 2-dir. Eləyir 6. B variantı deyil. Bu özü 2-dir səndə. C variantı deyil. Bu 2-dir, bu 2-dir, bu 3-dür. Elə isə sən də 4-dür, 7, bu deyil. Bu sən də 3-dür, bu sən də 3-dür, bu sən də 3-dür. 9 kq uyğun gəldi? Gəldi. Deməli sənin cavabın nədir? E variantıdır. Məhsəl. 28 sən də belə bir sualdır. Bu sualda da var idi yəhsən qəbul olana içində. Deməli Euler ver diaqram çəkəcəm. İt, pişik və hər ikisini qeyd eləyəcəm. Euler ver diaqramı belə bir diaqram. Burada yazacağam it, burada yazacağam pişik. Və bunların ümumi sayı hams bir də minlə mindən ədildir, mindənə. Və bizə görə nə deyir şərtdə? Deyir ki, ev it bişi minlə min min nəfər arasında doğru sorğu keçildi. E, 630 nəfər bişik saxlayır. E, 630 nəfər bişik saxlayır. Deyir 630 nəfər bişik saxlayır. 630 nəfər bura haqqət etməlidir. Onda digər bişi nə qədər? E, yox, bir dəqiqə. İtə yazdım həmən. 630 nəfər pişik saxlayır deyir. Deməli 630-u mən pişikə yazmalıyam. 630 pişikə yazmalıyam. <laughs> pişik saxlayanların deyir, yəni 630-un saxlayanların üçdə biri həm də it saxlayır. Yəni orta hissəyə. 630-un üçdə biri nə eləyir? Üçdə birə vuran da eləyir 200, e, daha doğrusu hə, 210. 210, yəni demək istəyir ki, bu orta yıx, orta yerdədir 210. Düzdür? Onda səndə İç saxlayanlar nə qəd olur? Onsuz da 630 bura olursa da onsuz da 370. Düzdür? İç saxlayanlar səndə onsuz da 370 olur. E, və sorğuda iştirak edənlərin neçəsi iç saxlayırdı yəni səndən? Neçəsi iç saxlayırdı səndən? O da səndə artıq elə neçə yix saxlayanların 1/3-i həm də it saxlayır. 210 e, yalnız bişik saxlayanlar bəs nə qədər? Deməli 420. Ay sol. 420 it saxlayanlar nə qədər onda? Üçüzdə lazım da elə yalnız pişik saxlayır. Bizə deyir ki, sorğuda iştirak edənlərin neçəsi it saxlayır? İt saxlayanlar səndə olur nə qədər? Plus qəribə sual. Deyir ki, onlardan 630 nəfər pişik saxlayır. Yalnız pişik demir axı. 630 pişik saxlayırsa 370-də it saxlayır da. Yəni pişik saxlayan üçdə biri həm də it saxlayır. Elə 370-in içində də o 210. Məncə Sorğuda iştirak edənlərin necəsi iç saxlayır? 370 olar da, məncə. Məncə cavab elə olacaq D variantı 370. 370-nin üstünə niyə 210 gəlir bəs? 5 580 cavabı da var burada. Bizdə 630 nəfər deyir bişıyi saxlayır. Yalnız bişıyi saxlayır demir axı. Ümumilikdə bişıyi saxlayır 630 nəfər. Onda ümumilikdə iç saxlayan axı 1000 nəfər deyir. Olursa da 370 də. Soruqda iştirak edənlənin neçəsi iç saxlayır? Yalnız 2 ilisə idisə müstəparlıq. Bizdə e, ümumi iç saxlayan səndə olacaq, pişik şey saxlayan 630 də olacaq. Səndə iç saxlayan 370 olmayacaq. Bilmirəm dəqiq, amma cavab məndə burada 370 seçərəm. 370. 29-cu dəfə şifrələr adı bir sualdır. Həzə həzərat sözünü soruşur, həzərat. Həzərat sözünü soruşursa, səhv çevirə nəyə? Mən burdan E variantını seçirəm indidən. Burada 2 rəqəm var, burada 2 rəqəm var. Məndə elə bir hərf yoxdur axı axırdan. 3-cü və axırda axırın hərfi eyni olsun. E variantı getdi. Sonra səndə hmm, başqa səndə baxaq. Başqa sən bilirsən ki, ələr burada 3 dənə də var. Axırda 3 dənə var. Ə var. Axırda səndə burada 3 dənə 6 var. Deməli Burada 6 olacak, onun da 6'dır. E'nin kodu 6'dır, yaxşı. Ağırda 2 tane R var. E, R A var. Hatta H R A var. H R A var burada böyle. H R A. Bu da sende 2 e, tane. 728'dir. 728'dir. 728 burada da var, burada da var. Demek H burada 7'dir. R burada 2'dir. A burada 8'dir. Bu böyle olmalıdır. 7'yi 28, 7'yi 28, 7'yi 28'dir. 3 variantta da 3'ünde de ödüyoruz. hətta 4-dədir. Sonra e, sən nə edə bilərsən? Başlanğıcda 2 dənə z var. Burada 2 dənə hərfi olan, başlanğıcda 2 dənə eyni hərfi olan 3-dür. Ortada 3 olmalıdır. Yəni 328. Burada A variantında 628 verib. Yox, A variantında 328 yox. 3 bir dənə hərfi buraxır, 28 yazmalıdır. A variantda 3 yoxdur. 3 bir dənə hərfi buraxır. Aha. Deməli bura icənd düz gəlir bunlar. Bir dənə qalır t-ni oradan tapmaq. T də səndə, fikir ver. T də səndə. Heç burada olan şifrələrin içində yoxdur. Zəhlə fəhlə bəhrəsə. Yoxdusa, deməli bu burdakı olan rəqəmlər olmamalıdır. Yəni 1 ola bilməz. B variantı səhvdir. A variantı on da çıxmışdı. E, D variantı qalır. D variantında səndə axı deyir t 9dur amma 9 orada var idi. Axı 9 da deyil. Sənin cavabın odur C variantı. Oldu cavab C. Belə. Sonra səndə 30-cu sual yenə yəni təkrar sualdır. Bu sualda deyəsən var idi. Üçbucaq birinci yerdədir, ikinci yerdədir, üçüncü yerdə də o olacaq axırda. Axırda üçbucaq burada yoxdur, burada yoxdur, burada yoxdur, burada yoxdur. Orcağımız E variantdır. Davə belə. 31-ci səndə qatlanmış kağızdır. Birinci bu kağızın orijinal versiyası var ha. Bu açılmalıdır sol tərəfə. Sonra orijinal versiya burdadır. Açılmalıdır sağ tərəfə. Deməli həm sol tərəfə açılmalıdır, həm də sağ tərəfə açılmalıdır orijinal versiya. İndi A variantına diqqət eləsək, Mmm, A variantda diqqət eləsək. Bəli, A variantda diqqət eləsək, səndə bura boşluq ola bilməz. A variantı fikirin, bu hissəsi boşluq ola bilməz. Çünki bu sağ tərəf açıldıqda bunun bu düz hissəsi elə sağ tərəfdə də düz olmalıdır. Məsələn, C variantında da həmin səhv var, D variantında da həmin səhv var. Məsələn, E variantdə B variantında nə var? Düzdür. Yəni bunun sağ tərəfi düz olmalıdır əslində o forma düz omalıdır. Yaxşı. Amma E variantında oxların istiqaməti baxın, E variantında bu yaxınlaşdırım. E variantında oxların istiqaməti heç vaxt simmetrik olaraq belə keçənməz. E variantı səhvdir. E səhvdir, D səhvdir, C səhvdir, A səhvdir. Yəcmiə cavabımız hansı? B variantıdır. Vəssalam da. Başqa iseyə dəyməz. Sonra sən də 32-ci sualda kubun bağlanışından digər bir alınan bir kubu bağlansı soruşur. Nə Niyə edirəm mən burada? Mən bilirəm ki Bu qara kvadrat bu şahmat taxtasına oxşayan üzə yaxındır. Düzdür? Amma avantda yaxın deyil axı. Qara üz bu şahmatdaxında uzaqdadır. Avant səf. Sonra Sonra nə ed bilərəm mən? Qurun başqa bir yerdə var. Başqa sən bilirsən ki, Vaxt fikr şey ver bu kubu, bu kubu B variantını yoxluyorum. Bu kubu B variantda x-in yuxarıda olması üçün sən nə edəməlisən? X-i yuxarı doğru çevirsə, bunu sola doğru çevirsək, va yerindəcə. Anlanacaq belə bir şey. Bizə baxanda anlanacaq va bu qara burada olacaq. Şahmat taxtası burada gizlənəcək sol tərəfdə. X də qalxacaq yuxarıda olacaq x. Düzdür? X yuxarıda olacaqsa, indi mən istəyirəm ki bu qara kvadrat B variantı bu təfəqə qalsın axı. Bunu da belə sağa yerində çevirsəm, həmin o diaqona, o diaqonal qalınacaq belə bir şey. Sağa çevirəmsə, alınacaq bax bizə baxacaq diaqonal bu formada. Bu belə qalacaq iki dənə qara üzlər. X onsa yerində qalacaq da mən bunu sağa çevirirəm də. Sağa çevirəmsə, baxır sağ tərəfində sənin o qara nöqtən var ya, ba, bu sağa çevriləndə necə olacaq? Bax belə olacaq. Burada olacaq. Belə sən də B variantı kimi olacaq da. Yəni bu kubu bir dəfə yuxarı, bir dəfə sağa belə çevirdikdə yerində. X yuxarıda olacaq, bu diaqonal üzündə belə olacaq və bu B variantı kimi olacaq şahmat taxtası. Və bu qara üzündə yeri buna yaxın olmalıdır taxta taxtasına. Bəli. Düzdür. Cəmi cavabın B variantıdır məncə burda. 33-də sən də yenə yəni qeyri-aşkar aparatura aid bir sualdır. Deməli nəyin eləyib? Kvadrat nəyin eləyir? Kvadrat, nə Kvadrat 7-nin 6-nı toplayır, birinci rəqəmlə ikinci rəqəmi toplayır, 13 yazır isində 2-ni saxlayır yerində. Sonra 4-lə 5-i toplayıb fikirlərin 4-lə 5-i toplayıb 9, 1-i saxlayıb ortadakı rəqəmi 1-lə 2-nin yerində saxlayıb. Düzdür? Dairə nə edir? Dairə qırağdakı ədədləri vurur bu dəfə. 4-lə 5-i vurur, digər 1-i saxlayır. 3-lə 5-i vurur 15, ortadakı 4-ü saxlayıb. Düzdür? İndi bizə deyir ki 624. Bu nümunəyə baxmıram, nümunəni elə-belə vermişdi yoxlamağa. Yoxlamağa. Bizə deyir ki 624 dairə ilə. Dairə nə edirdi? Vururdu. 6 * 4 = 24 24 2 də qalmalıdı, yəni 242 və bunun yanında bir kvadrat var. Bunu da hesablayanda kvadrat nə idi? Toplama idi. Yəni kənarları topla. 2 ilə 2-ni topla 4, ortadakı ədədi yaz bunun yanına 4. Yəni 44. Və salam. Olacaq cavabımız E variantı 44. Bax belə. 34 səndə anaqramdır. Nərgiz, gül, bənövşə. Bax fikir ver. Nərgizdə güldü. Bənövşə də güldü. Bən Yəni orta hissədə ümümləştirici fişey var. Nərgiz də güldü, bənövşə də güldü. İndi bax B variantıdır. İslam da dindir, İslam da dindir, dinin növüdür. Budizmdə dinin növüdür. İkis də dindir. Olursa sənin cavabın B variantı. Sonra 35-də 35-də qatdalayıb soldakı fiquru sağa qatdalayıb, sağdakı fiquru sola qatdalayıb, alınlı belə bir fiqur götürüb qatdalayıb sadəcə. İndi biz də bu soldakı boz hissəni Sağa, sağdakı bozstanı sola qatdalsaq belə bir şey alacağıq. Belə bir şey və içində ancaq belə rəngli bozu salacağıq. Bax bu belə bir formalı bir şey alacağıq. Səndə A variantı oxşuyur, amma bunun qıraqlarını saxlayıb bax. Bunun qıraqlarını saxlayıb niyə ağ saxlayıb qoranı? Qatdalanmalıdı onu. B variantı e, A variantı səhv, amma B variantı düz. B variantında yəni tam boz olmalıdır, düz. Digərləri onsuz da ödənmir. C, D, E, burda ağ verib. Boz olmalıdır. Ona görə sənin cavabın olacaq B variantı. 36-da səndə belə bir cədvəl verilib. Deməli, deyir ki, bax deyir ki, A vur 9A, yəni A vur 9 bərabərdir səndə B-yə və e, 7B 7B bərabərdir səndə C-yə. Və məndən belə bir ifadə soruşur. A-ya bölünməsi. Ümmet A-ya bölməsinə soruşur da deməli oradan alar ixtisar gedir. Bax bu bunu məntiqə yürüdürəm. Ona görə A-dan aslı bir şey artmalıyəm. Məsələn B-nin olsa bilirəm ki 9 ad. Bunu yazsam 7B-də yerinə, yəni 7-ni vursam 9 A-ya bərabər eləsəm C-yə. Burdan görünür ki C bərabər nəyə? 9u 6 9u 7 A-ya vuranda 63-a. 63A yaza bilsəm. 63 A-ya üzdə 63 a-ya. Deməli, sən a qalır yerində. B-nin yerinə 9a yazıram. C-nin yerinə də 63a yazıram. Bunları toplasam alıram ki, yuxarı hissədə 63, o da 73. 73 dənə a bölünsün a-ya. A-lar da buradan ixtisar gedir. Anılır yuxarıda 73. Yəni cavabımız olacaq 73 ədədi. Yəni burada alar ixtisar getdi. Yuxarı topladım. A-nın üstünə 9a gəldim. B-nin yerinə 9a yazdım. C-nin yerində də 73a e, dadus 63a yaza bilərəm də. Yazdım. Və 73a-nı a-ya böləndə eləyir 73. Sonra digər sual səndə yenə e, təkrar sualdı məncə. Veribsən də e, belə bir ifadə. Belə bir ifadədə sən bilirsən ki, 25-dən nəticə qalanda 13 eləyər. 12 çıxandır. Deməli onun qiyməti 12-dir. Bu hər yerdə 12-dir. Bunun yerinə 12 qoyduq. Sən də burada 2.5-i buna çarpaz vur. Buranın qiymətini 25 yaz. Yəni buraya getdi artıq. Yəni 12-nü isə nə qədə 25 eləyər 13. Bunun da qiyməti 13 imiş. İndi qromun qiyməti 13dirsə, nədən o 4 çıxanda 13 eləyər 17. Bunun da qiyməti 17 imiş. Bizə deyir ki, bu ifadə bu ifadə 12-dir. İşarə də doğrudur. Bu işarə sən də 17-dir, rom işarəsi sən də 13-dür. Bu da deyir bizdə 16, yuxarı hissə bölünsün 8. 16-nü 8-ə böləndə bizə deyir 2. Yəni cavabımız B variant. 38. 38-də belə bir məsələ Deyir ki, 1-dən 8-ə kimi rəqəmlər var. Bura yerləşdirməliyik. Düzdür? Burada prinsip nədir? Deyir ki, 1-2 xana, bax 1-lə 2-ci xananın cəmi 5-dir. 2-ci xana daxil. Yəni məsələn, üzünü atıram. Bura 2 qoysam, bura 3 qoysam ödəyir. Yəni 1-lə 2 bir yerdə hamısı 5-i verir. Məsələn, başqa bir yerdə. Deyir ki, bu 4 dənə xananın cəmi 16-dır. Məsələn, bura 2 qoysam, bura 3 qoysam, 5, bura 9 qoysam, bura 1 qoymalıyam. Yəni etadəsi 2 qoymalıyam. O da mümkündür də. Yaxşı bura 8 qoyum. 13 Burada gəl 3 qoymalıyam. Yaxşı, bura 7. Bu nədir? 12. Bura da gəl 4 qoyum. Ba belə. 2 3 4 7 16 eləyir. Ba belə biləcək. Şey. İndi, indi. <laughs> Bizə deyir ki, bir rəqəmi <laughs> bir rəqəmi neçənci xanada yazılmalıdır? Bir rəqəmi neçənci xanada yazılmalıdır? Cavablara fikir vəlsək, <coughs> deyir ki, 1 və ya 2, 2 və ya 3, hə, fikir verə yaxşı. İndi bax burdan bir yerdən başlamalıyıq, düzdür? Burdan bir yerdən başlamalıyıqsa, biz elə nağdına bura 5 yazmalıyıq 21-in üzərinə. Niyə? Çünki bundan qabağı ki 16-da xana, 4 dənə xananın cəmi 16-dır, 16-nın 16 üstünə bir dən yeganə bu 5-ci xanaya gələndə eləməli 21. Deməli 5-ci xanaya isə məcbur 5 beş yazmalısan. 5-in yeri ordadır. 5-in yerini tapdıq. 5-in yerini tapandan sonra qaydıraməli əvvələ. Əvvəldə mənə deyir ki, 2 dənə ədədin cəmi 5 olmalıdır. Bu ya 1 4-dür, ya hətta 4 1-dir və 2 3-dür, 3 2-dir. Biz də 1 4-ü birinci yoxlayaq. 1 4 qoysam, axı mənim variantımda 1 və ya 2 var verilib də, düzdür? 1 və ya, ola bilər. 1 4-ü qoysam, sonra mən bura 2 dənə ədəd qoymalıyam, cəmi 11 eləməəlidir. 11-i yaratmaq üçün 73 e, yox 73 eləmirəm. 29 məsələn qoya bilərəm. Yaxşı. 2 9. Elədirsə onda 16. Düzdür? İndi davam eləməliyəm. İndi 21-in üstünə bu 2 dənə xananın cəmi 7 eləməlidir. 5-i qoyanmaram, artıq istifadə olunub. 3 4 da qoyanmaram. Heç 1 6 da qoyanmaram. Deməli mən əvvəldən səhv eləmişəm. Əvvəldə 1 4 verməklə səhv eləmişəm. Ona görə keçirəm 2 3 variantına. O da mənə maraqlı deyil. 2-ni bura yazım, 3-ü bura yazım və yaxud da 3-ü bura yazım, 2-ni bura yazım. O bizə əslində maraqlı deyil. Bizdən bir birin, bir rəqəmin yerini soruşur. Aha. 5 onsu da qalır yerində. Burası da avtomatik 5 demişə. İndi 5-in üzərinə mən elə bir ədəd gəlməliyəm ki, bu 2 dənə xananı 16 verməlidir. Düzdür? 5-in üstünə 11 gələndə 16 edir. 11-i necə yarada bilərəm? 11-i yarada bilərəm 8-dən 3-dən. 3, -dən, 3, -dən, 3 -dən artıq istifadə olunub baxın. 7-ninə 4-dən. 7-ninə 4-ü bura yazsam hələ ki ödənər. Elə 16 Ələntə tamam eləməliyəm. İndi 21-in üzərinə bu iki dənə xanaya gələndə 28 eləməlidir. 21-in üzərinə iki xanaya gələndə. Mən də 7 gəlməliyəm, düzdür? 7-ni də 5-dən düzəldə bilərəm, bir də 3-4-dən və bir də 1-6-dan. Və 1-6-nı qoya bilərəm. Ona görə bura 1, məsələn bura 6 qoyduqda və ya 1-6-1 qoyduqda fərq yoxdur, 7 gəlir. Ona yeganə bir dənə bu sualın yerində də 8 qoymalıyəm ki, sualın yerinə 8 qoymalıyam çünki 1 2 3 4 5 6 7 qısvano var məcbur 18 qoymalıyam bizdən birin yerini soruşur bizə sual lazım deyil bizə deyir ki bir rəqəmi neçənci xana da olmalıdır ya 4-ə qoyub ya 6-ya qoya bilərdim ya 7-yə qoya bilərdim ya 6-ya ya, -ya, ya 7-yə çünki bunlar yerdə buna 6 buna da 1 verə bilərəm axı 6-ya 7-yə 6-ya 7-yə səndə elə A variantına verilib 6 və ya 7-yə qoya bilərəm olur A variantı 39 bizdə standart bir Sudoku İstifadə edib a üstəgəl b cəmini soruşur bizdən. Standart bir Sudokodur. Deməli a ilə b-nin cəmini soruşur bizdən. İndi görüm nə edə bilərəm. Mən bilirəm ki, orta hissədə, o qara hissədə, qara blokda, belə bir ulduza oxşayan bir üstəgələ oxşayan bir blokda 2 yazmalıyam. 2 rəqəmini ağrı əvvəl o bloğun içinə yazmalıyam mən. Düzdür? Yazmalıyamsa, mən 2 rəqəmini ancaq bura yaza bilmərəm axı. Ancaq yaza bilərəm bura. Düzdür? İndi mən Həmin 2 yazdığım sütuna, sütun. Sütuna 5 yazmalıyam. Yani o 5-in yerdə məcbur buradır. Çünki aşağıda 5. Bura məcbur 4 yazmalıyam. Sonra sonra mən bura nə edəyim mən burada sonra? Hmm. Başqa nə edəyim burada? Ee, Sonra mən bu bu xanaya, baba bu burdakı xanaya 2 yazmalıyəm bu bloka, baba bu, bu, bu bloka. Bu bloka 2 yazmalıyəm. 2 buranı bağlayır. O biri 2 buranı bağlayır. Da 4-ün quzanına yaza bilməyəcəm. 2-ni yazdım bura. İndi bu 2 yazdığım sətirə isə beş 5 yazmalıyəm. 5 diqqətli bura. 1 də yazdım bura. Düzdür? 1 də yazandan sonra mən axı üstəqərl formanın içinə 1 yazmalıyəm. Ona görə mən 1-i bura yazmalıyəm, 4-ü bura yazmalıyəm. İndi 1, 2, 4 varsa 3-ü bura yazmalıyəm. Sonra sonra ə yuxarı mən yox yuxarıda işim yoxdur. Aşağı aşağıdakı sətirə 2 yazmalıyam. Kənara yaza bilərəm. Bura yaza bilmərəm. Bura yaza bilmərəm. B-nin yerinə 2 yazdım. Aşağı 1 bir yazmalıyam. 1-in yeri buradır. 3-ü yazmalıyam bura. İndi başqa nə edərik? İndi bu sütunda, bu sütunda 1 bir yazmalıyam. 1-in yeri buradır. 5-in yeri buradır. D Yuxarı mən 2 iki yazmalıyam. 2-ni bura yazanmıram. 2-ni bura yaza bilərəm. Aşağıda 2-lər var. 2 yazmamağın yerinə. Və salam. A na B tapıldısa, vəsü. A na B tapıldısa, A 2-dir, üstə gəlsin. Belə B-dir, 2-dir. Edir cavabımız 2 + 2 = 4. Yəni cavabımız olur E variantı. 4 qiyməti imiş. Sonra 40, 41, 42-ci suallar. Deməli, belə bir sualdır. Müalicə, şip, pediatriya, stomatologiya. E, bax bu fakültələrdə işdilər. Bu da təkrar sualdır əslində, amma yazıram bəyəyən bir, yer, bir yerdən yazım. Deməli müalicə digə müalicə, müalicə stomatologiya e, stomatologiya, bir də pediatr. Bir də pediatr. Bax bunlar bu şəkildə qeyd edirəm bura. Əslində bu təkrar sualdır. Sonra bizə deyir ki, e, aynən ya eyni fakültəyə qəbul oldu. Aynən ya ayrılmaz istədi, da bilmirəm hardadır. A ilə E ayrılmaz hissədir. Bunu bir yerdən qeyd edirəm ki, bunlar ayrılmır. Sonra pediatriya fakültəsinə məzunlardan yalnız biri qəbul olub. Pediatrda bir nəfər varsa, bir də nöqtə bura qoyuram ki, bura ancaq bir nəfər gəlməlidir. Mən A ilə E deyil. B, D, F müxtəlif fakültələrə qəbul olubsa, B, D, E, F müxtəlif fakültələrdədir. G-nin qəbul olduğu fakültəyə bu sinifdən cəmi 2 nəfər qəbul olub. Deməli, G pediatr deyil, A ilə E də pediatr deyil. Və bu bilirik. Amma G-nin yeri də 2 dənə olacaq. İndi burada 2-nə ehtimal var. A yer diş stomatologiyada olsa, bax K diş stomatologiyada olsa, bunun yanına bir nəfər gəlməlidir. A ilə Y məcbur getməlidir müalicəyə. Düzdür? Və B, D, F-i də, baxın B, D, F-i də. B, D, F-i də. Bura elə qoymalıyam ki Y elə çıxsın. Yəni A gedib, Y gedib, G gedib. Hə bir də C qalır, hə? C-ni də məcbur BDF bura gəlmirəm. C də məcbur G-nin yanına gələcək. C də məcbur G-nin yanına gələcək. Sonra digər bir halda isə mən G-ni axı stomatoloqa qoydum. G-ni müalicəyə qoysam, onun yanına kimsə gəlməlidir. İndi bir digər tərəfdən izlə, digər tərəfdən isə BDF gəlməlidir harasa. Deməli bu pediatra onsuz da C-yə gələ bilməz. Aynən E bura gəlsə, aynən E bura gəlsə, bunun da yanına Kimisə qalmalıdır axı BDF. Deməli bunun yanında da bir C gələcək. Deməli G ilə C ayrılmaz hissədir. Hər iki halda da G ilə C bir yerdədir. Düzdür? Amma digərlər bilmirəm. BDF-i mən paleyəmirəm. Yerləri məlum deyil. Aha. İndi bizə deyir ki, görüş suallarda nə deyir? Bu məzunlardan hər birinin qəbul olduğu fakültəni tapmaq üçün yuxarıda verilən əlavə azı 3 nəfərin qəbul olduğu fakültə açıqlamalıdır. Bu 3 nəfər kimlər ola bilər? Bu 3 nəfər elə mənim tap tapmadığım o BDF. Yəni D variantı. BDF Çünki mən A-nın yerini A-nın yerini deməli C-nin C-nin yerini bilirəm. A-nın yerini yerini bilirəm. Amma BDF-ni bilmirəm. BDF-ni qoyandan sonra artıq tapacam. Di əlavə 3 yuxarıda verilənlərdən di hər birinin faktorial qəbulunu tapmaq üçün yuxarıda verilənlərdən əlavə Hazır 3 nəfərin qəbul olduğu fakültəni açıqlamalıdır. Bu 3 nəfər kimlər ola bilər? İndi bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. BDF yox. Burdan 3 nəfər adı da bizə O 3 nəfərdən mənə Y-nin fakültəsini versə, məsələn Y-nin fakültəsini bizə versə, C-nin fakültəsini bizə versə, də o 3 nəfərə baxan variantlarda. Mənə deyib ki, A B G-ni versə. A B G-ni versə, mənə A-nın fakültəsini versə, tapa bilərəm. Məsələn stomatologiyadadır, yoxsa yox. A-nın fakültəsini versə, e, stomatologiya, deyirəm ki, digə stomatologiyadır. Ee ABC Yox, ABC yox. ABC ola bilməz. CYG e, CYG, yox, CYG səhv edir. C eyni fakültədə digə ilə. Ee BDG B-nin fakültəsi D-nin fakültəsini versə B-nin fakültəsini bizə versə, məsəl üçün, müalicədədir. D-nin fakültəsi stomatolog versə, F10 stol avtomatik azalacaq. G-ni də bizə versə, və ola bilər. Məsələn, BDF deyir bizə D variantı. BDF. BDF-i versə, BDF-i versə, yox, bilmirəm. PDF-i bizə versə, biz A-nın yerini bilmirik axı. A ilə gecə, A ilə gün, A-yə gecə yer dəyişir. Sonra E variantında bizə dəyib ki C Y F. C Y F. Baxın bir dəqiqə. C Y F-i verməlidir bizə. C-ni versə, Y-ni versə, F-i versə. Yox, bənlə deyəndən sonra qoyacam, yer də keçəcək. O da yox. Yəni səndə burada Y də yox. Amma B D C-ni versə, fikir verin, bir dəqiqə baxaq. B D C-ni versə Bizə desə ki, məsələn B burdadır, müalicədə. D stomatologiyadadır, avtomatik F düşəcək pediatra, üçünün yeri məlum. Bizə B, D, F-in yerini versə, B, D, F-in yerini versə, fakültələrə qəb B, D, F-in yerini versə. B, D, G-nin yerinə versə, deyir. BDG-nin yerini versə. A, BDG-nin yerinə versin. BDG-nin yerini versə, bir dəqiqə, BD-ni verdi, F-i avtomatik üçdir. BD F-i tapdım. G-ni yerinə əgər bizə versə ki, stomatologiyadadır, artıq G-nin yanına C gələcək. Başqa yer yoxdur. A-yə məcburiyyətə olacaq. A-yə də tapılacaq oradan. Füssovə salam. Deməli, səndə əslində BDG-nin verməsi bizə kifayət edir hamsını tapmağa. Yəni 40-cı sualın cavabı olacaq BDG 41. Cavablardan birini seçilir. Aşağıdakı hansı mütləq doğrudur? G stomatologiya fakültəsinə qəbul oldu. Məlum deyil də axı ki. Stomatologiyada ola bilər, müalicəli ola bilər. Deyək, stomatologiya fakültəsinə məzunlardan ikisi qəbul oldu. Ola bilər üçü də AY-ə gələbilərdi axı. AF müxtəlif fakültələrə qəbul oldular. Birinə baxım, iki dənə şərtimə. Hə? Yo, kim deyir ki onu? Məndə A Ayinan F bir yerdə ola bilər də. Mən D-ni istəyirəm pediatra, pediatra, F-i qatrəranın yerinə ola bilər. Oğul ola da bilər, olmay da bilər. Yəni o şərtdə getdi. Diyilsə A və Y eyni fakültəyə qəbul oldular. Xeyr, C ilə geddi orada. Mütləq səhvdir bu. Müalicə şifa gödəsə məzunlardan 4-ü qəbul oldu. Müalicəçi ilə ikisi də qəbul olan var axı. Baxın bir dəqiqə. C, A və Y eyni fakültəyə qəbul oldular. Maraqlı. Dəqiqə. C, A, -A və F müxtəlif fakültələrə qəbul oldular. bu məsələdə qeynilən C bir yerdədir. maraqlı. A yə E-nin faquldonmalı düzdür. Əgər Cb müalicədə olsa, C-nin yanına bir nəfər gəlməli, bilmirəm kimdir. A yəm avtomatik stomatologiyadadır. Eee pediatrda da B də F-dən biri olmalıdır. Məsələn D olsa, F gəlməlidir məcbur A-nin yanına. Maraqlı sualdır. Aşağıdakılardan hansı mütləq doğrudur? Mütləq doğrudur. C stomatologiya fakültəsinə qəbul oldu. A və F müxtəlif fakültələrə qəbul oldu. Dir C, A və E eyni fakültəyə qəbul oldular. Bu deyil axı. Məhz şifa fakültəsə məzuna 4-dü qəbul oldu. Olmaya bilərdi axı. Dir C stomatologiya fakültəsinə qəbul oldu. Maraqlı, bu da deyil. Stomatologiya fakültəsinə müraciətlərdən ikisə qəbul oldu. Nöldü bu da deyil. A və F müxtəlif fakültələrə qəbul oldular. A və F müxtəlif fakültələrə qəbul oldular. Pediatrik fakültəsinə Məzunlardan biri qəbul olubsa, pediatrda səndə bir nəfər olsa, G-nin qəbul olmaq faqültiyi 2 nəfər qəbul olmalıdır. G səndə axı müalicə işində ola bilər. Maraqlı sualdır o. Bəki mütləq səhvi istəyir bizdən. Aşağıdakı hansı mütləq doğrudur deyir? Stomatologiya fakültəsinə qəbul oldu G. Olmaya da bilər axı. Stomato fakültəsə məzunun ikisi qəbulub olmaya da bilər. Bütün fərq müxtəlif öqütləri eyni də ola bilər. Maraqlı. Cdirsə A və Y eyni fakültəyə qəbul oldular. Ay da bu, budur, budur. Müalicə ixtisas fakültəsə məsələn 4. Budu da C A və Y eyni fakültəyə qəbul olmalıdır. Biz niyə? Çünki mən g-nin yanına c-ni gətirmişəm. Bax, orada səhv eləmişəm. Çünki b də f-mən bura qoymalıyam. G-nin yanına ya b ya d ya f gəlməlidir. Artıq dolacaq bura. C gələ bilməz. C gedəcək a-nın yanına. Bəli, bəli. C gedəcək a-nın yanına. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. C və a müxtəlif fakültə. Diri ki, d variantında c, a və e eyni fakültədə. Bəli, c, a, e eyni yerdə gələcək. Fərqi yoxdur. Ocağızamı c variant? Edədəs d variant. 42-də deyir ki, əgər Məzunlardan çoxunun stomatologiya fakültəsinə qəbul olduğu məlum olsa, yəni stomatologiyada A, C, E olsa, bir də B, D, F-dən biri olsa, 7 məzunun necəsinin hansı fakültəyə qəbul olduğu tapmaq mümkündür. Yəni bax bu şərti istəyir bizdən. Müalicə Stomatologiya və pediatri. Demək istəyir bizə ki, stomatolog fakültəsinə qəbul olan məzunlar olarsa ən çox stomatologiyada demək istəyir ki, A olsun, E olsun, C olsun gədə gəlsin müalicəyə, geyinin yanına kimsə gəlməlidir və pediatrd da bir nəfər olmalıdır. Düzdür? Və 7 məzundan hansının e, neçəsini hansı fakültə qəbulunu tapmaq olar? Deməli, AEC-ni tapmaq olar, stomatologiya qəbulub. Bir də G-ni tapmaq olar. Müalicəyə qab. 4-ünü. Yəni ki, cavabımız olacaq B variantı 4-ünün yerinə dəqiq olaraq tapmaq. Olar. Amma BDF-i tapmaq olmazsa BDF qalacaq qırağda. Yəni G-nin yanına, BDF-dən birini gətirə bilərəm deyə. AC-nin yanına da bir də pediatrdə bir nəfər. Ona görə 4-ün yeni bilirəm. A-nın, E-nin, C-nin, bir də G-nin. Belə. 43, 44, 45-ci suallar da belə bir sıxaması səsin həll olunur. Deyir aşağıda C-də O məntəqəsində yerləşən ofis. Ofis O məntəqəsindədir. Yəni ofisdilir O məntəqəsindən yola çıxacaq. Belə gedəcək A-ya getmək üçün və yaxud da digər bir deyək ki, məntəqəyə getmək üçün. Deyir ki, Kilo, kilometrlər bax bu rəqəmlərlə göstərir. Bax O-dan F-ə getmək üçün burada 2 rəqəmi 2 kilometr deməkdir. Düzdür? 2 kilometr. Bunu demək istədi. Sonra deyir ki, Ekspress Post şirkətinin kurier işçilərinə şəkildə göstərilmiş marşrut ilə bağlama daşıdığı məntəqə məsafəsinə və bağlanan çəkisinə müvafiq şəkildə. Yəni daşıdığı yükün yəni məsələn 100 kq-dır. Daşıdığı yükün yola Yəni məsələn 2 km. Yola haseli. Yəni 100 kq-ı vurdum 2-yə. 10 dəfə azdır. Yəni bölmək lazımdır 10-a, verəcək bizə qiyməti. Yəni manatı. Bax belə hesablayacaqsan. Məvacibi 2 manatla nə deyir? Deməli, kiloqramı getdiyi kilometrə vurub 10-a bölsək bizə qiyməti verirəmiş. Bax bu yadda qalaq. Yadda saxlayaq. Yəni manata hesablamaq üçün, pulu hesablamaq üçün getdiyi e diye yolu kilometri kiloqrama çəkiyə vurmaq lazımdır. Bir də 10-a bölmək lazımdır. Belə. İndi bizə deyir ki, 43-cü sualda. Eyni çəkili bağlamalarla ofisdən çıxan kuryer yol onların yarısını, tutaq ki, eyni çəkili bağlama X-dir. Onların yarısını D-məndəqəsində, qalan bağlamaların yarısını S-məndəqəsində təhvil verəndən sonra yerdə qalanını B-məndəqəsinə çatdırdı. Kuriyerə bunun üçün 36 manat pul verdilər. Ofis kuriyerdən neçə kilometr yüklə çıxmışdır. İndi baxaq. Bizə deyir ki, x x-in yarısını, bir dəqiqə. Bağlamanın e, ondan gəlsin D məntəqəsinə. Deməli yarısını D məntəqəsinə gedirsə, yəni x/2 olur. Yarısını D məntəqəsinə. Yarısını, yəni x/2-sini de görək. Deməntəqəsində qalan bağlamaların yarısını, qalan bağlamanı, yəni hə, qalan yarısını artıq səndə olur e, bunun yarısı. X/2 qalır da. Onun yarısı elə X/4. X/4-ü də aparır C məntəqəsinə desənsən. De görək. Onun da yarısını C məntəqəsinə, a. Və qalan bağlamanı. Deməli X-dan X/2-ni, X/4-ü çıxanda bizə verir X/4 deyəsən. Hı. Qalır X/4. X/4-ü də aparıb B məntəqəsinə. Bu qalan bağlamalardır. İndi görək bu nə qədər kilometr gedir. D-yə, C-yə, B-yə lazımdır ofisdən. Ofisdən ofisdən D-yə getmək üçün 2 kilometr, C-yə getmək üçün bax 1 2 3 kilometr, B-yə də getmək üçün 1 2 1 5 kilometr yol getməlidir. Yəni 2 3 5. 2 3 5. Deməli D-yə getmək üçün 2 kilometr. C-yə 3 kilometr, B-yə də 5 kilometr. Və biz dedik ki, kiloqramı kiloqram göstərən, yəni bağlama bizdə nədir? Yarsıla falan da yazmışam mən ya burada x. Bağlamaya x demişəm, demə? Onu vurmaq lazımdır kilometrə, getdiyi məsafəyə və ona bölmək lazımdır. Və bunları toplasaq 36 manat eləyəcək ümumilikdə. Çünki 36 manat pul alıb. İndi baxın, o dediyime baxın. O dediyim budur əslində. Deməli, x/2-ni 2-yə vuranda bizdə eləyəcək x. Yəni 2 ilə bu getdi. 3-ə vuranda 4 e, eləyəcək bizdə 4/3x. 4/3x və 5-i də vuranda eləyəcək bizdə 4/5x. 4/5 x. Bunların da hamısını toplasaq, bunları da hamısını toplasaq, 10-a bölsək bərabər edəyərik 36-ya. Yəni x üstə gəlsin 4/3x 4d 3x üstə gəlinsin 4d 5x bölünsün o bərabərdirsə 36-ya. Və bunu hesablamaq lazımdır. Və bizə deyir ki, neçə kiloqram yüklə çıxmışdır? Elə 10 istəyir, x-i istəyir bizdən. Və bunu hesablasaq, alarıq ki, bunu bir də sadələşdirək. 4d 4d deməli 9x, 4d 13x. 4d düz hesabladım mən görəsən. 8 4d 12x. 4d 12x bərabərində onu da bu 366-ya bərabərində 360. 360 e, 12-ni 4-ə böləndə 3x eləyir, burada 3 qalır. 3-lə də 360 gedir, qalır 120. Sol tərəfdə bir dənə x qalıb, sağ tərəfdə də 120. Yəni x bərabərdir 120. X nəyə demişdim? Kilograma. Vsü, so, cağımız deməli nədir? 120 kq, yəni E variantı. E variantı 120 kq bağlama ilə çıxmış. 44-cü sualda bundandır. Ofisdə işte, kuriyerə ümumi çəkisi 100 kq olan 4 dənə bağlama verilib. Bağlamların 3-ü eyni çəkidə idi. Bağlamların 3-ü eyni çəkidədirsə, 4 dənə bağlama verbilsə, və ona tapşırıldı ki, 30 kq-lıq bir bağlamanı D məntəqəsində 30 kq, 100-dən 30 çıxanda qalırsəndə 70. Eyni çəkidə olan ikinci bağlamanı S məntəqəsində, üçüncücüsünü B məntəqəsində təhvil versin yüngül çəkili. Deməli, Sən əslində eyni çəkili bağlamalar dediyi 30-dur. Yəni 3 dənə 30 kq bağlamalar var. Və yerdə qalan da 10 kq olacaq, çünki obş 100 kq da. Yəni yüngül çəkili də bizdə 10 kq-dur. Deməli, yüngül çəkəndə son bağımı Amadaqə çatdırırsam, qeyd ondan artzlıqla. Bunun üçün kuryerə neçə manat pul ödənməlidir? Baxın. Deməli, 30 kq bağlama D mənətəqəsində eyni çəkili bağlama deməli C D mənə yazıram burda. D mənətəqəsi C mənətəqəsi sonra getməlidir B-yə, sonra A-ya. Sonra getməlidir B-yə, sonra da getməlidir A-ya. Biz də bilirik ki, bu adam onun da D-yə gedəndə 2 kilometr səfərləyir, C-yə 3 kilometr, B-yə də 5 kilometr. Digər əvvəlki sualdan bilirik bunu. İndi bir də lazım bizə oradan tapmaq. Yəni bu əvvəlki sualdan biz bilirdik də. Yəni ofisdən O-dan C-yə gedəndə 2 D-yə 2 kilometr, C-yə 3 kilometr, 1 2 və B-yə gedəndə də 2 1 2, 5 kilometr gedir. İndi A-yə lazım bizə. Burala bir də sərgəyə salam görüm A-yə nə sıç kilometr səfərləyəcək? bağ D-yə getməlidir, sonra C-yə getməlidir, sonra A-ya -yə getməlidir. Yəni 2 1 1. 4 kilometr səfərləməlidir A-ya. Mən də burada yazıram ki mən də burada yazıram ki A-ya da 4 kilometr səfərləyir. Üstünə yazıram ki 4 kilometr. Və və. Bunu bağlamalan kiloqramlarını biz bilirik. D-yə, C-yə, B-yə 30dur. 30dur. Eyni çəkilərdir. A-ya güngüldür, -yə yəni 10dur. Obş 100 kiloqramı maldaq. Aha. Və bizə deyir ki, manata hesabla, pula hesabla. Biz pulu necə tapırıq? Biz götürürük bu kilometrləri vururuq çəkilərə. Bölürük ona. Vəsü. 2-nı 30-a vuranda 60. Üstə gəl. 3-ü 30-a vuranda 90. Üstə gəl. 5-i 30-a vuranda 150. Üstə gəl. 4-ü 10-a vuranda 40. Və bunu toplayıb 10-a bölsək, bizə o məvacibi verəcək. Yəni verəcək bizə qiyməti. Qeymətdə buradan bərabər nə yə? Bunları isabla-saq ona bölsək. Deməli, 60-la 40 100, o da 150, 250, o da 90. 250 340mu? 250 düz hesabladım mən. 100 100 Belə deyə də 150, bu da 150, 340 bə. 340-u da 10-a böləndə edəcək 34. Edəcək 34. Bunun üçün kuriyerə nisanat pul ödəməlidir, A məntəqəsindən qaldı çatdırırsın. D-ə D məntəqəsinə, eyni çəkdə olan ikinci balon C-yə, B-yə. D-yə, C-yə, B-yə. Bir də A məndəgəsinə çatdırmalıdı yüngül çəkilini. 3 Buda bura. 3 4 Marağod. 32 qram bağlamanı demən dəqəsində eyni çəkidə olan ikinci bağlamı sistemə dəqəsinə bax 30 30 30-u 2-yə vuran da 60, 3-ə vuran 90, 5-i 30-a vuran da 150, 4-ü 10-a vuran da 40 eldirdə. Nəyisə hesabladıq. Bunun üçün Küriyə nəcis mal pul ödənilməlidir. 15, 15 30 4 eləməlidirdə biz. hə qeyd ondan ardıcıllıqla bir dəqiqə bir dəqiqə bir dəqiqə bizdə kilometr fərqi var yaranacaq burda indi bizdə dəqiqə bir dəqiqə biz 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 biz, biz, biz nə isə qaçırmışıq bir dəqiqə bir dəqiqə bir dəqiqə bir dəqiqə biz burdan qeyd ondan ardıcıllıqla deyir qeyd ondan ardıcıllıqla yəni d-yə getməliyəm deməli bir bağlama d-yə getməliyəm d-yə getmək üçün nə qədər kilometr sərf eləyir ofisdən çıxanda gedir ha bu. O geri, geri qayıtmir ki, mən ancaq ofisdən hesablamışam. D-yə gedəndə 2 kilometr sərf elədi. Sonra C-yə getməlidir. 3 kilometr sərf elədi. Sonra B-yə getməlidir. 2 5 e, kilometr sərf elədi. Deməli D-yə gedəndə 2 kilometr. Oradan C-yə D-dən C-yə 1 kilometr əslində. Oradan da B-yə, yəni 2 kilometr. İndi B-dən də A-ya, buranı silirəm. Deməli D-dən C-yə. Ofisdən bur D-yə 2 kilometr səfər edir. D-dən C-yə 1 kilometr səfərləyir. C-dən də B-yə 2 kilometr səfərləyir. İndi B-dən A-ya getməlidir. B-dən A-ya 2 burdan, 1 burdan, 3 kilometr səfər etməlidir. Deməli D-yə getməlidir ofisdən 2 kilometr. Sonra D-dən C-yə 1 kilometrlik yol var. 1 kilometr getməlidir. Sonra C-dən də B-yə 2 kilometrlik yol var. B-dən A-ya gedəndə 2 kilometr, bir də A-ya qaldı, 3 kilometr getməlidir. Bunu hesablasaq nə olar? 2 * 30-a vurduqda 60 + 30 + 60 + 30. 30. Burada səndəlik 90 90. Yox, yenə səhv oldu. Marağuldu bunun kilometrlərində mən. Neyse deyirəm 1 dəqiqə. D-yə getmək üçün 2 kilometrdir. Buraları siz deyirəm. D-yə getmək üçün 2 kilometr, bunu bildik. C-yə getmək üçün 3 kilometr. Yəqin onlar hesablayır ha bu. Yegan. D-yə getmək üçün 2 km hesablayır, C-yə getmək üçün 3 km, hə, B-yə getmək üçün, üçün, üçün 5 km. A-ya qayıtmalı da axı. A-ya da getmək üçün sən artıq B-dən A-ya getmərsən, ikinə qayıtmalasan, 7 bu da 1 8. 5 kilometr getmisən, 2 dəqiqədirsən, 1 də 3 dəqiqə, 8 kilometr getməlisən. Da bu ana xronoloji versiyamdır mənim. 2 3 B-yə getmək üçün 5 kilometr, bura da A-ya getmək üçün 2 kilometr, 1 8 kilometr getməlisən. 2-ni 3-ə vuran 30-a vuran da 60. Sonra 3-ü 30-a vuran 90, 5-i 30-a vuran da 150 this thing on this in 8 * 10 = 80. Bax bu düz olar, bəli. Bunu da bölürük 10-a. Bu da bizə nəyə verir? Qiyməti. Qiymət bərabərdir <coughs> 60 90 150 150 380 38 manat. Bəli, bu ödəniləcək. Eləcə 38 manat. Bu, bu da səndə hardadadır? A variantda verilib. Öyləyirsən də 38 manat məvacib. Yəni ki, bu burada nə edir? Getdiyi yolu. Deməli, ofisdən çıxır 2 kilometr D-yə gedir. Sonra C-yə 3 kilometr, 21. Burda sərgəsizdir biraz. Deməli D-yə gedəndə 2 kilometr, C-yə gedəndə 3 kilometr, 2+1, B-yə gedəndə 5 kilometr. Amma indi B-dən A-ya qəitməlidir. 2 kilometr qayıdmalıdır, 1 kilometrdə A-ya -yə getməlidir. Yəni 3+5-in üstünə 3 gəldik, 8 kilometr. Yəni getdiyi məsafələr bunlar olmalı idi. Sonra 45-də görəy nə deyir? 45-də də deyir ki <coughs> ofisdən H məntəqəsinə 30 kq çəkisi olan bağlama daşıyan kuryerə ən az neçə manat Ən az neçə manat pul ödəməlidir? Deməli, ofisdən H-a 2 yol var da, ona görə ən azı soruşur. Fikir verin, 32 kq öhdə çəkisi olmalıdır. Bax, ofisdən O-dan O-dan H-a getmənin 2 yolu var. Ya F-dən gedərəm, ya E-yə gedərəm, bax belə gedərəm. Aşağı ilə getsəm 4 2 2 8 km. Yuxarı ilə getsəm 2 3 5, bu da 2, 7 km. Ən az hansıdır? 7 km. Bunu seçməlisiniz. Ən az deyir. Deməli 7 kilometr məsafə lazımdır. Biz də demişik ki, mana 45-ci sual. Biz də demişik ki, 7 kilometr məsafəni, yəni bağlamanın çəkisinin 32 kq-ın 32 kq-ın, yəni necə yazsa da bu, 32 kq-ı çəkini vurmalıyıq 7 kilometrə, bölməliyik 10-a. Bu da bizə nəçə verər? 21 manat. Burada da nəçə manat o? 21 manat ən azı. Olacaq cavabımız A variant. Belə. Və nəhayət bu sual qutardı keçdik 46-ya. 46-da belə bir qəribə, qorxunc görünsə də, ədədlər üzərində hesablaməli adi bir sualdır. Qorxunc görünsə də, e, variant e, bizə verilənlər kifayət eləyir cavabı tapmağa. Yəni bizə nə nəyi soruşur bizdən? Əslində o kifayət eləyir bizə cavabı tapmağa. E, açıq suallarda çox vaxt belə olur. Yəni belə qorxunc görünməsinə baxmayaraq biz əslində bu sualı tapa bilərik. Yəni ki bizə deyir ki, bax biz elə burdan bilirik ki, bölmə zamanı bax bu ədədi buna böldükdə aydan ayə çıxıb bura 0 yazıb cəyə gəlib düşüb bura. C bölünmüyüb. Bu dəyə gəlib bunu yaz. Bölünməyəndə bu orta hissəyə nə yazmalıyam? 0. Deməli b bərabərdir 0-a. Bu nağdına belədir. b bərabərdir 0-a. Bu dəqiqdir. b bərabərdir 0-a. Onda mən birini götürürəm 3. Birini götürürəm 3. Sonra birini götürdüm 3. Sonra bax mənə deyir ki 4-də BE-dən böyükdür şərtini mən bilmirəm dəqiq. İki rəqəmli bilmirəm, ikisini də bilmirəm. İndi 4-ü bilirəm ki, düzdür yoxsa yox. F deyir H-dən böyük olduqda, məsələn, F-ə 4 versəm, H-ə də məsələn 1 versəm. 4-1-dən böyükdür də. Düzdür? Deyir AE CD-dən böyük olacaq. Fikirlərin. AE nə olacaq? AE burdakı AE = 4 * n-ə. Elə deyil, AE-ni n-ə böləndə 4 alınıbsa, AE də bərabərdir 4n-ə. Bax burada AE-nin 4n qoysam, C də də bərabər nəyə? Bu da burdakı C də. C də də nə böləndə 1n yazır. C də də bərabərdir 1n-ə. Hansı böyükdür? 4n 1n-dən böyükdür, böyükdür. Deməli 4-də götürəcəksən. Yəni cavabın olacaq burada 3 4. Və salam. 3 4. Və belə bir qoxuncu sualın cavabı bu. 3 və 4. 47-də bizdə başımızın bələdəsi Futoshiko. Bu Futoshiko-nu da həll etmək üçün 1-dən 6-ya qədər ədədlərdir. Əslində A B C-də arxlı düzün deyəsən təkrar sualdır amma baxıram da yenə də. Deməli mən burada necə baxıram? Yanaşıram həmişə. 6-dan 6-nı verirəm ən böyük olan yerlərə, 4 tərəfdən olan yerlərə 6-nı yazdım bura. Sonra 6-nı yazdım bura. Sonra 6-nı yazdım D-nin yerinə. Başqa səndə burada hər tərəfdən böyük olan yer var, yəni 4 tərəfdən böyük olsun. Hmm, Yaxşı, yoxdur. Hər tərəfdən kiçik olan yer, məsələn C-yə 1 verdim. Hmm. Hər tərəfdən kiçik olsun. Məsələn bura da 1 yazdım. İ, e, passəsən bura da 1 yazdım. Yox, bu 1 yazsam mənim böy var orada. Başqa, sən də məsələn bax bura 1 yazdım, hər tərəfdən kiçikdir. İ, e, başqa da görmürəm hələ ki. <laughs> Yaxşı. Görmürəmsə, onda mən yuxarı sətrinin birini axtarıram. Yuxarı sətrinin biri burada ola bilməz. Burada ola bilməz. O yuxarılarda bir var. Burada ola bilməz, orada yuxarıda bir var. Burda olan məcəz heçindən 1 böyür. Burda da olan məcəz heçindən böyük deyil 1. Məcbur. Yuxarı sətirin biri getdi düşdü bura. İndi ikinci sətirdə onsuz da 1 var. 3-cü sətirdə 1 burda olan məcəz yuxarıda var. 1 burda olan məcəz yuxarıdan böyüdün, böyük deyilsə də. 1 burda var, yuxarıda var, burda yoxdur. Getdi düşdü axıra. 1-in yeri getdi düşdü axıra. Sonra axırıncı sətirdə 1 burda olan məcəz, 1 burda olan məcəz, 1 burda olan məcəz, 1 burda olan məcəz, 1 burda olan məcəz. Deməli 1-in yeri axırıncı sətirdə. Dəqiq. Axırıncı adda 1-in yeri buradır. Baba bura. 1 yazdıq. Sonra bunları yerləşdirdimdən sonra 6-ya keçirəm. 6-nın e, olduğu yer səndə yuxarıda. Bura ola bilməz, e, bura ola bilməz, bir də bura ola bilməz. Və 6-nı mən hara yazmalıyam? Ora artıq 2 dən yerə yazmalıyam. Yaxşı. İkinci sətirdə bura ola bilməz. Eee, bir də bura ola bilməz. Və bura da ola bilməz. Hesidlən kiçik deyil ağaldı. Düzdümü? Və bura da ola bilməz əsində. Kiçik deyilsən. De, Deməli altın yeri burdadır. Bunu da yazdım. Üçüncü sətir ons da var. Kəsirəm e, axırıncı sətiri. Axırıncı sətirə sən altını bura yazanmasan, bura yazanmasan, bura yazanmasan, altını sən 2 e, dənə yerdən birini yazmalısan. Bəli. Altını mən indi yuxarı ora yazım. Yuxarıda səndə altını. Əslində yuxarıda altını yaza bilərsən də, altını bura yazsam məsələn, heç nəksi deyil. Altını yazarsan bura. İndi aşağıda altını yazsam məsələn, artıq bura. Onda 6-lıq etişicisi bura. Vəsö, so, altının da yerləri məlumdur. İndi mən bunu xətləri burdan silim. Silə bilsəm. Hə. Altı ilə yani birlərin yerləri artıq bizə məlumdur. Keçirəm indi 5-ə yavaşca. Yavaş. 5-in yerinə axtarmalı olusam. Səndə demək. Burada belə bir zəncir var. Yəni burada qoyduğumuz ədəd, e, bax bu orta hissəyə qoyduğumuz ədəd 3-cü sətirdə də bura qoyduğumuz ədədlər bir-birindən kiçik olmalıdır, bax belə. Bir-birindən böyük olmalı və, və ya udu. Mən indi bura 5-i qoysam, çünki mən bura 5-i qoysam gələmək bura aşağısına 6 yazım. Edə də olsa yuxarı e... qoya bilərəm əsində ora 5. Yaxşı, 5-i qoydum bura. İndi bura isə 4 3 2-ni qoymalıyam da 4 3 2-ni mən məcbur belə qoymalıyam. 4 3 2 qoymalıyam. Düzdür? İndi 2 1-dən böyükdür. Aha, problem yoxdur. E, və və Aşağıda mən nə edə bilərəm? Aşağıda. Aşağıda mən bura 5 qoysam alınmaz. Mən bura 5 qoysam onlar əsində. Digərinə 5 qoysam bəs 5 1-dən böyüdür, 1-dən böyüdür. Ola bilər. Yuxarıda bəs. Yaxşı aşağıda. Biraz da aşağıda. 5-i mən bura qoysam alınmaz. Çünki 5-dən böyük 6 olmaydı. B qoy oyun məramı 6-nı ora. Sonra 5-i A-nın yerinə qoysam ola bilər. 5i yuxarı boysam bura. Yox, qoyamaram. 5i bura da qoyamaram. Bura da qoyamaram, hətta bura da qoyaram B-nin yerinə. Elə 5in yeri A-nın yeridir. A-nın yerinə 5 yazıram. Düzdür? A-nın yerinə 5 yazıram. Aşağığının 5ini bura qoyamaram, bura qoyamaram. E, bir də e, İdə bura qoyamam ərem. Va 5-i bura qoysam, gəl məcburum soluna 6 qoyum. 5-dən böyük 6 var axı. Qoyanmaram, orada 6 var. Deməli 5-in yeri səndə artıq buradır. Bura da 5 qoyduq. Bura da 5 qoyandıqdan sonra bura da 5 qoyandıqdan sonra. Artıq mən keçirəm nəyə? beşlə axtarıram da, düzdürmü? İkinci ikinci sətirin beşini axtarıram. İkinci sətirin beşi burada olan məs. E, burada beş qoysam, gələ altı olan belə olsun. Burada da qoyanmərəm beşi. Burada beş qoysam, bura gəl yuxarı altı qoyanmərəm. Da beşin yeri məcbur buradır. Beşin yeri tapıldı ikinci sətirdə də. Düzdür? Beşin yeri tapıldı. Sonra sora 3-cü sətirdə 10 stol var. 1-ci sətirdə 5-in yeri burada ola e, bilməz. 5-in yeri burada ola bilməz. Aşağıda 5 beş var. 5-in yeri əgər mən bura 5 beş qoysam, 5-dən böyük 6 yalamayım axı. Qoyamam mən ora 5-i. Beşi. Deməli 5-in yeri buradır. 1-ci sətirimdə 5-i tapdım. 1-ci sətirinin 5-i tapandan sonra tapandan sonra 1 də var, 2 də var, 3 də var. 4-cü sətirin 5-i qaldı. Burada ola bilməz, burada ola bilməz ee burada ola bilməz. E, və salam da 5-in yeri getdi axıra. 5-in yeri axırdadır. Və e, səndə artıq 5-in yeri axırdadır. Sonra birinci sətirdə, ikinci, üçüncü, dördüncü, e, hər bir sətirdə beşləri yazmışam. Və e, keçməliyəm indi burada nə ilə məliyəm artıq? Mən bura e, bir yerdən başlamalıyam da. Mən məsələn e, bura 4 qoysam B-nin yerinə. B-nin yerinə 4 qoysam. Bura da 1 qoya bilmərəm, məcbur 2 qoyum. 2 qoysam bura məcbur 3 qoymalıyam. Bura 3 qoyduğum tərdir də. Məndə 2 ilə 4 qalıb. Sən məcbur 4-ü bura qoy, 2-ni bura qoy, hər tərəfdən kişi olsun, onda da alınmayacaq. %10-da da alınmayacaq. Onda burada yer dəyişmə ilə. 3-ü bura qoy, 2-ni bura qoy. Onda məcbur 4-ü bura, 3-ü bura qoy. Aha, indi 1, 2, 3 varsa, sən də bura məcbur 4, düzdürmü? 4 olandan sonra 4 olandan sonra indi yerdə 2 dənə ədəd qalıb. Sən də burada baxın, 2 1-dən böyük olacaq. Deməli sən bura 2 qoy. 1-i qoy bura onda da alınmayacaq. Yox, bir sifada olunub. Səndə 2 ilə 4 qalıb, hə. 4-ü bura qoymalsan, 2-ni bura qoymalsan, aha, indi 1, 2 də varsa, deməli 3-ü bura qoymalsan, 1, 2, 3 bura 2 qoymalsan, artıq səndə hərflər çıxıb, artıq ehtiyac yoxdur. A B C D ardıcılən düz deyir. A səndə 5. B səndə 4. Eə, C səndə 1. D səndə 6. Yəni 5 4 1 6-dır sənin cavabın. 5 4 1 6. Nəhayət bu fotoşko da getdi. 48. 48-də belə bir səhən <coughs> tapılmasına aid bir sual var. Rəngli hissənin sayını tap, rəngli hissənin sayını tap. AB səndə 22-dir. AB səndə 22 sm-dirsə, səndə, səndə artıq belə olacaq da bunları sayaq. 1 1 2 3 4 5 6 7 8 9 10 11 -dir. 11dirsə 11dirsə. Deməli bunun hər biri 1dir. Çünki idadəsi 2dir, 2dir. 11-i AB sən də AB sən də 22 sm-dir. Burdan bura isə 22dirsə 22-nin 11-i məndə bunu hələ bir, hər biri 2dir. Deməli de, kvadratın hər bir tərəfi 2dir, ha. Normalda 1 verirlər. İndi normalda kvadratın hər bir tərəfin 1 verilərdi, ha. Burada sənə AB üçün şərt verib ki, deməli kvadratın tərəfi 2dir. Aha. Kvadratın tərəfi 2 olduqda sən nə edirsən burda? Bir də mən burada nə görürəm? Burada böyle bir şey görüyorum. Bak, buradan baksam, bak buradan baksam bu iki yana, yani bu ten ortadan baksam yarı yarı e, yere bölünüp de yarı yarısı burada, yarısı burada. Bak normal norma baxıram. Xüsusi hissə. Bununla bu. Bununla bu, ikisi bir yerdə 4 dənə elə kvadrat var burada tam. Yarımçıqlar da bir, 5 də. Verir mənə 5. 5 dənə kvadrat. Sonra keçirəm məsəl üçün bax bu hissəyə. Bax ba, ba, ba. ba, bu hissə. Bax belə bir belə bir fiqur. Belə bir fiqur elə bax burada da var. Eyni üstələ fiqurda onun elə nağdına nağdına Bağ, e, bu 2 dənə kvadrat, bu ba, ba, balaca bir dənə kvadrat, balaca yer, aşağıda balaca yer. O sənə 1 verir. Bu 2 dənə kvadratlar, 2 dənə də burada kvadratlar var. O da sənə verir 4, o da 4 dənə kvadrat, bir dənə 1. 5, 5. Bu düzbucaqlı üçbucaqlarda, amma burdakı düzbucaqlı üçbucaqlarda birləşir, sənə verir 8 dənə kvadrat. 5 + 8 = 13 də buradan gəlir. Üstə gəl 13. Üstə gəl. Bunlar getdi. Sonra aşağıda əg fikirlərsən, aşağıı fikirlərsən, amma belə. O bu hissəli fiqur. Bu istəli fiqur da elə oxşardır, eyni fiqurdur. O istəli fiquru da, o istəli fiquru da. E, nəzərə alsaq, alarık ki biz nə? Deməli, elə bax burdan düzbucaqlı üçbucaq kimi baxsam buna? Bax belə. Düzbucaqlı üçbucaq üç kimi baxsam, buna da belə baxsam, bax belə. Belə baxsam görərəm ki, 3 yerə böldüm bunu. Bax bu düzbucaqlı üçbucaqla, digər düz bu burada düzbucaqlı üçbucaqla, bu belə düzbucaqlı üçbucaq. Birleşəndə mən 8 dənə kvadrat verəcək. <coughs> Daha doğrusu, 2 6 dənə kvadrat verəcək. Bağıqla 8 hesabladım amma. Hə, İkisi birləşəndə 6 olmalı idi. Olmalı idi səndə deməli bir dəqiqə bir dəqiqə səhv hesabladım deyəsən. Burada ikincidə səndə deməli 2 2 4 4 5 budal 11 olmalı idi 13 yazmışdım. Üstə gəl. Aha. Deməli bu 2 dənə üçbucaqlar, düzbucaqlı düz, üçbucaqlar. Sənə görə 2 4 6 6 dənə və digər üçbucaqlar, bax burdakı üçbucaqlar, balaca üçbucaqlar. 3 üç dənə də üstünə gəl 9 dənə. Ortada 3 dənə kvadratlar var. 3-ü bunda, 3-ü bunda. 6 dənə. Deməli 6 6 12 bu da 3 15 dənə. 15 dənə burdan gələcək. Üstə gəlsin. Artıq bizdə nələr qalıb? Bizdə kvadrat var abi, bu iki dənə kvadrat. Bu iki dənə kvadrat, üstə gəlsin 2 dənə kvadrat, üstə gəlsin. Qalıb bizdə bir dənə bu düz bucaqlı üç va va bu ortadakı düz bucaqlı üç bızağ. O düz bucaqlı üç elə bir dənə de burada var. Düzdü. Bu ikisi ikisi bir yerde verəcək sənə yani 3. Üstə gəlsin 3. Onu onda qeyd edəyim. Üstə gəlsin 3 Ve üstə gəlsin bir dənə qalıb bu kusoklar. O bu kusoklar qalıb bir dənə bu kusoklar. Ən axırda bu kusoklar. Bu kusokların kısaklar. bu da biri baxın onda hündürlüklə hesablayıram. Bax, bunun oturacağı buradır. Bax buranı silim. Bax, ancaq bu hissəyə baxırıq. Deməli bax bu üçbucağın, bu üçbucağın üçbucağın oturacağı buradır. Yəni 1. 2 2. Çünki oturacağı 2-dir, tərəfi 2-dir, 2. İki. Bura çəkilmiş hündürlük bax, bax bu. Bax yəni, bu hündürlükdür. Yəni 2 bu, 2 bu. Yəni hündürlüyü 4-dür. Yəni bunu tapmaq üçün bunun birini tapmaq üçün oturacağı 2-ni hündürlüyə, yəni 4-ə vurub bölmək lazımdır 2-yə. Bu da deyirsən də 4. Yəni bunun biri 4düsə, ondan sonra digər sağ tərəfdə də var. Bax bu da 4dur. Burdakı da 4. 4 4 8. Bu da bizə verəcək 8. Bu da bizə verəcək 8. Düzdür? Bu da 8 verəndən sonra bunları toplamaq lazımdır. Bu da 8 verəndən sonra bunları toplamaq lazımdır. Özdə bir dəqiqə. Bu 8 verəndən sonra 8 biz əslində bunun e, sahəsini hesabladıq. Yəni ki e, axırıncı 8 burada sahəsinə hesablanmış formasıdır. Mən burada bu rəqəmləri verdiyim kvadratlardır. Kvadratların sayı idi əslində. 8 ancaq bir dənə sahəni hesabladım mən burada. 2-nin 4-ə olan hündürlüyü 4-dür. 2 x 4 yarısı səndə 4 verir. 8 burada sahədir. Bir dənə 8 burada sahədir ya. Burada əvvəldən yazdığım rəqəmlər bu kvadratların sayıydı. Neçə dənə kvadrat var? Məsələn 5 dənə kvadrat var, 11 dənə, 15 dənə, 2 dənə, 3 dənə var, bu qədər. Kvadratların sayıdır. Deməli kvadratların sayını tapıb, məsələn 5, 11, 15, 20, 31, o da 5. 36 dənə kvadrat var. 36 dənə tərəfi 2 olan kvadrat. Yəni ki 36-nı vurmalı lazımdır 2-nin kvadratına, tərəfi 2 də axı. Bu deyəsən sən də 36-nı 36-nı 4-ə vuranda sən də eləcə 144. 144. 8 də burada var idi axı, 8 də hesablamışıq. Mən deyəcəyəm 152. Yəni burada deyicəcək cavab 152 kvadrat santimetr. Bax belə. 49. Deməli, Kamilin pulu Pərvizin pulundan 10-un pulunun, yəni Pərvizin pulunun 1/4-ə qədər çoxdur. Pərvizin pulu Yunisin pulundan 10-un pulunu, yəni Yunisin pulunun 1/3-ə qədər çoxdur. İndi bir Kamil var. bir Kamil var, bir Pərviz var, bir də Yunis var. Əgər Yunisin pulu x olsa, deyir ki, Pərvizin pulu Yunisin bunun 1/3-i qədər çox. Yəni x + x-in 1/3-i. x + x də 3. Yəni 4x/3 Pərvizdə. Pərviz Yunisin pulunun 1/3-ün pulunun 1/3-i qədər çox. Yəni x + 1/3x. Yəni 3/4x. Düzdür? İndi Kamilin baş əvvəldə bir şey idimiş də axı. Kamilin pulu Pərvizin pulunun, onun pulunun, yəni Pərvizin bunun 1/4-ə qədər çox. Yəni ki bunun bax belə də bilirik. Şey. 4/3x 3/4x da dostu. 3/4x üstə gələrsən. Bir dəqiqə. 3/4x üstə gələrsən, bunun 1/4-i. Yəni 3/4 belə necə oldu? Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. 3/4-ün 3/4x-in 1/4-i. Burada da 4-lər gedir, 3də x. Yəni 3/5x. Yəni Kamilin də 3/5x, 3/5x pulu var. Və ümumiyyətdə bunların cəmi 120-dir. Axırda deyir ki, ümumiyyətdə bunların 120 man pulu var. Bunlar da asan olsun deyə Bunlar da asan olsun deyə. Mən bunları bölürəm, e, hər tərəfinə vururam 3-ə. Onlar hamısı toplayanda 120 atom olursa, hər tərəfini vururam 3-ə bunların. Eləyir bizdə belə bir şey. Hətta hər tərəfi 3-ə vuranda. 5x üstə gələnsə 4x, üstə gələnsə bu x-i 3-ə vura necədir? 3x bərabərdir. Bərabərin sağ tərəfində 120-ni 3-ə vura deyir 360, 360. Və bunu həll eləyəndə 5x, 9x, 12x. Anlanır ki, 12x 12x bərabər isə də 360 x də bərabər isə də 30-a. Yəni 12x bərabər 360, x də bərabər isə də neçəyə? 30-a. x də bərabər isə də 30-a. Bizdən isə, bizdən isə Kamilin pulu neçə manatdır deyir. Deyir Kamilin neçə manatı var? Kamil səndə nə idi? 3/5x. Yəni ki 3/5x, x-in yerinə 30 qoymaq lazımdır. 3/5x-da Kamilin pulunda x-in yerinə 30 qoymalandım. 3 x 30 / 3. Bununla da bu qədər 10 da 5-ə vuranda 50 manat. Deməli, Kamilin 50 manat pulu var. Olur 50. Həqiqətən də qoyaq yoxlaya görə ödəyir yoxsa yox. Deməli, Bransili Kamilin 50 manat pulu varsa, bunun da 10 qoyanda yerinə deməli 40 manat pul olur. Bunun da 10 qə elə 10 olur. Deməli, Tərviz Bunun 1/3-ə qədər çox eləyirsə, yəni Yunisin pulu 10dusa, eh 10, e, e, 10 nə idi ay Allah? 30. Hə, 1/3 10-un 1/3-i 10. 30-un üstünə 10, 30 10 gələndə həqiqətən də bu Pərvizin pulu 40-ı verir. Sonra Kamilin pulu Pərvizin pulunun, yəni 40-ın 1/4-ə qədər çox. 40-ın 1/4-i 10 eləyir. Üstünə 40-ı gələndə 50 eləyir. Deməli ödəyir. Deməli Kamilin 50 manat pulu varmış. Və salam. Və nəhayət 50-ci sual. Anaqramın uyğunluq testidir. Deyil ki, arı bal. Arı nə edir? Arı bal hazırlayır. Ona görə burada cavablarda 1, 2, e, biraz yuxarıdan yazım. Mən cavablarda 1, 2 və 3-ə uyğunları seçməliyik. 1-ə uyğun elə bir şey tapmalıyıam ki, hazırlasın. Məsələn, əli şaftanı hazırlamır ki, ipək qurdu barama hazırlayır. Yəni C. 1-ə uyğun C və digərləri də uyğun gəlmir. Zaman, saat. Zamanı saatla ölçürsən, Sonra temperaturu termometrdən ölçürsən, yəni 2-ə uyğun B, və çəkənini də tərəzi ilə ölçürsən. 2-ə uyğun həm də E. 3-də deyir sərfl ağac. Sərf də ağac, e, küknər də sərfl də ağacdır daha doğrusu. Sərf də küknər də ağacdır. Əli ilə şaftalı meyvədir, 3-ə uyğun A. Bir də qırmızı ilə yaşıl rəngdir. 3-ə uyğun həm də D. Yəni cavabımız olacaq 50-ci sualda 1C, 2B, 3də A D Ələli bu qədər diqqətinizə görə minnətdarım.